Sabahınız xeyirli olsun. İnci qrupu, hər bir üzvünü Nuran Nemətoğlu, Müsif, Keyman, Elgün, xoş gəlmisiniz. Və səs rejissoru Fahını salamlayır. Şirin yedin? Pistokun hazırdır. Aha, şəkər tozun daha doğrusu. Ha, sabahınız xeyirli olsun, gününüz uğurlu, gününüz rəngarəng, canınız sağlam olsun söyləyirik. Amin. Buyur Aysel. Amin inşallah. Çünki can sağlığı çox önəmlidir. Canınız sağlam olsun ki, bizə baxanda zövq ala biləsiniz. Yalnız gözünüz rəngarəngdə olsun. Çünki buradakı qonaqlar da, söhbətlər də, hadisələr də rəngbərəkdir. Dünən veriliş başlayan andan ta sonuna qədər çox rahat bir şəkildə biz Kamil Zeynallı haqqında tez bir zamanda burada olacaq, heç tez bir zamanda yani. Bakıda olacaq, Azərbaycanda olacaq, ailəsinin, övladının, anasının yanında olacaq söylədik. Hətta bir yaxın insan mənə söylədi ki, Zaur, sən aparıcısan, düşünmürsən mi ki, birdən olmadı və sən elə bir yalancı kimi çıxırsan? İnanın, mən kimdənsə bir məlumat, rəsmi bir məlumat almamışdım. Sadəcə olaraq, mən bir qalib xalqın qarşısında heç kimin dura bilməyəcəyinə əmin olduğum üçün əminliklə söylürdüm ki, Kamil Zeynallı Bakıda olacaq, gələcək. Və elə də oldu. Kamil Və belə də oldu, Kamil Zeynallı səhərə yaxın gəldi Azərbaycana, onun dostları, onu sevənlər, şəhid anaları, qazilərimiz havalimanındaydılar, onu qarşılayırdılar və sözsüz ki, bizim verilişimizin müxbiri Aytac Bayramzadə oradaydı. Demək, saat 8-in yarısı hələ müsahibə edirdi övladı ilə, anası ilə. Yalnız rəngarəng səhərdə o müsahibəni görəcəksiniz, səbirli olun. Anasının ürək sözlərini, Kamilin ürək sözlərini, övladının ürək sözlərini eşidəcəksiniz. Və bugün burada rəngarəng səhər verilişində rəngarəng ətəyini əskərimiz, bir Azərbaycan əskərini anası ilə, valideynləri ilə biz burada ən azından bir görüş təşkil etməyə çalışacaq. Görüntülü danışıq ola bilər, telefon danışıqı ola bilər. Bunu da rəngarəng səhər olaraq edirik. Və Aysel qonaqlarımız hazırdır. Hazırdır. Özü rəngbərən yufqası ilə, ətəyi ilə gəlir. Yəqəşək geyini bu ilə. Çox keçək. Rəngarəng geyini. Dəvət eləyə yufası ilə gəlsin. Öz ifası ilə gəlir. Çünki söhbətiniz çox donurla. Azərbaycan şov biznesində. Hətta Türkiyə şov biznesində belə səsçi yaradan Vəfa Şərifova gəlir.
Sabahınız xeyir, xoş gördük hər kəsi. Bir dənə də tamaşaçıları salamla. Tamaşaçılarımızın hər vaxtı xeyir olsun. Sizlər üçün bax rəngarəng verilişinə rəngarəng də giyinib gəlmişəm. Bizim loqonun rəngləri ilə oxşar rənglər var. Onu bir gün verərsən, mən giyinərəm. Qurbandır sizə. Yox, doğrudan. Mən bildiyim qədər siz deyirsiniz, yox. Heç kimə icazə vermirsiniz geyimlərinizdən. O məsələdir. Mənə olar, mənə olar. Özüm deyirəm, özümdən istəsin. Hə, özündən istəsin. Allah, demək düzgün ünvana yaxınlaşmır. Bəli, bəli. Tamam. Başımın üstünə nə gedir sizin? Demək... Mən qoyaram. Bu haqda danışacaq, əziz tamaşaçılar. Bu haqda ətraflı danışacaq. Amma bir misal var, ha? Var idi daha doğrusu. Mənim üçün var idi. İndi yoxdur artıq o misal. Deyirlər, gözəllik 10-dur, 9-u 10-dur. Boş söhbətdir. Nədir bu? Gözəlliyin elə 9-u yox. 10-u da... Dondur. Bəli. Baxır hansı. Qız, çox gözəl görsənirsən. Çox təşəkkür edirəm. Minnətdarım var olsun. Və qəribə bir evi Türkiyə giyib gəldiyin ona görədir. Bir Ebru Gündəş şəhər. Deyiblər bunu sənə? Yoxsa ilk mən dedim? Açığı deyirlər mənə, amma neçə vaxtı deyilir. Bənzəmir. Çox bənzətmir. Özümü bənzətmir. Yox, oradan gələndə. Yox, bənzətməkdən yox. Nə olub, bizim Azərbaycan xanımları dünyanın bütün xanımlarından gözəldir. Bu başqa məsələdir. Ha, amma bir Ebru Gündəş makiyajı hiss etdim, yəni necə? Həmişə elədiyimiz makiyajdır. Tamam, onu da elə. Gəl bura. Hazır gəlmisən, mənə... Vəfa? Hə? Vəfa, hazır gəlmisən? Yəni topunu, tüfəngini... Hə, hamısını götürüb gəlmişəm. Hamısını deyir, götürüb gəlmişəm. Demək, ay Vəfa xanım. Can. Canımız şirin. Bir neçə vaxt bundan öncə, bir neçə həftə bundan öncə elə... Gəldim bura, reklam fasilən zamanı çıxdım ora ki, efirmi ilə danışım. Bir gün gördüm bir xanım müğənni mənə söylədi ki, sən də Vəfa Şərifovanın vəkilisən də, yeni vəkilisən. Bu sosial mediada da sənə çox yazırlar onu. Hə, mən də deyirəm ki, baxın, Vəfa xanım, birdən ikiyə bir dəfə oturub haradasa işlə bağlı olsun, işdən belə şəxsi dost kimi, mənlə haradasa oturub çay içmisiniz? Heç vaxt, heç yəni. Heç mənim telefon nömrəmi bilirsiniz? Yox, yox. İnanın, mən də bilmirəm. Bir İnanın dəfə telefonla mən... danışmışıq, o da çeliz kimisə telefonla... Aytacın telefonla Aytacın danışmışıq. Yəni, prodüsor olanda, prodüsorun telefonla... Nə nömrəsini bilirəm? Ha, Mikanı illərdir tanıyıram. Sırqa bir dəqiqə. Olur. Bax, burada nəsə sırqa baş verir. Sırqa ağır olanda elə olur. Yenə Bəli. Sırqa getdi. Keçən dəfə də getmişdi. Bir dəqiqə onu verin mənə, qız. Qızıl mən, deyil, mən... zar, soruşma. Yox, qızıldan soruşmuram. Demək, bir neçə veriliş bundan öncə qonağı idi Vəfa Şərifova. Onda da sırqası düşmüşdü. İndi, onda yerə düşmüşdü. Xatırlayırıq da hər halda. Bilərəkdən eləyirsən bunu, yoxsa? Yox, göz dəyir, göz. Nəzər göz dəyir. Deyirəm də, çox gözəl görsənsən ona görə. Göz nəzər yıxacaq etmişsən. Demək, yəni, hə, mənim Mika ilə tanışdığım illərdir. Amma doğrudan da Vəfa ilə heç bir dostluğumuz... Heç bir görüşümüz, danışığımız olmayıb əsla. Hə, dediyim kimi, hər zaman deyirəm, Şəbnəm Tovuzlu ilə dost olmuşam, ailəsinin məclisini aparmışam, övladının doğum gününü aparmışam, ailəsini tanıyıram, qohumlarını tanıyıram, dostlarını tanıyıram, həyat yoldaşı ilə dostam. Amma sadəcə olaraq, bircə onu söyləmək istəyirəm ki, o xanım, o qız hər zaman... Efirə, mənim üçün bu belədir. Efirə oynamadığı üçün, səmimi olduğu üçün, dürüst olduğu üçün, hətta danışmadığı insan haqqında belə dürüst danışdığı üçün mən burada efirdə söz vermişəm ki, hansısa bir məsələdə sən doğru olduğun halda mən susmayacağım. Sənin tərəfini saxlayacağım. Çox sağ olun, çox təşəkkür. Bir dənə budur. O xanım kimi dürüstcəsinə danışıb, mən də bu sözü vermişəm və o sözün də arxasında da duracağım. Tamam mı? Minnətdarım, çox sağ ol. Amma bəlkə indən belə biz dost deyə dost eləyəcəksiniz, bu başqa məsələ. Amma yəni bizim mənə də xoş olar, məncə Vəfaya da xoş olar. İndi isə növbəti qonağımızı dəvət edək mi? Duet otağıdır da Vəfanın, hə, Vəfa. Dostumdur, duet otağıdır. Necə duet otağıdır, onunla danışarıq. Kim kimə uğuru qazandırıb, kim kimə nə qazandırıb ümumiyyətlə? Aha. Danışarıq. Danışarıq, onda buyur. Buyur Asir. Öz ifası ilə gəlsin. İfrat. Dünya Maliyev gəlir. Buyursun, xoş gəlib, səfa gətirib.
Başverdi. Buyurun. Orada eləşdiniz, əyləşin. Tamam, əyləşin, əyləşin. Ayın 31-inə baş verilir. Niyə ayın 31-ini gözləyir? Hər ayın 31-i kasıb maaşın gözləyir də. Hə. Anladım. Ayın 31-i maaşı gözləyir. Ay İfrat, sən ki heç bir söz söhbətlərdə, qalmaqallarda olan adam deyilsən. Niyə düşünmüsən ki bura gələrsən, sənə hansısa qalmaqallı sual verərik? Düz düşünmüsən, amma niyə düşünmüsən? Düz düşünmüsən, elə düz düşündüyünü dediyinə görə elə düşünə bilər. Mən hə, heç bir qalmaqalda olmayan adamam, zaten xaiş deyirəmişəm rejissorlardan falan. İlklər həmişə maraqlı olur. Rica eləyirəm. Yo, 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 bax, biz heç bir zaman söz söhbət eləməyən bir insana niyə söz söhbətdə sual verək? Siz ifaçsız, mahnı da bəstələyirsiniz. Bəli. Mən sənə niyə maşın ustalığından sual verim ki? Və yaxud da ev tikməkdən sual verim. Yox, mən bir dəfə sizin... Yarım saat yalvarmışam, gəlməyibdir də biləsiniz. Verilişinizə belə nazla belə gəlibdir. İfrat, naz kişi naz eləməz. Naz məsələsi deyil. Sadəcə mən qalmaqaldan... Tərəddüd elədin sadəcə. Sizin verilişinizdə bir dəfə olmuşam mən. Bəli. Mənlə olmazsa da yanımdakı qonaqların biri ilə qalmaqalı yaşandı. Və sonra sənlə uzaqsa... Deyirik, nə o baş verir, baş versin, məndən uzaq baş versin. Yox, ehtiyat icidin yaraşığıdır hər ehtimala qarşı. Misal üçün, qalmaqal yarada biləcək hansı mövzunuz var? O suala cavab verməyəm ilə qalmaqal olacaq da, oradan başlayır. Yəni ki, yoxdur axı bir, İfratın, belə deyək də, gündəmdə bir şeyi yoxdur. Söhbət baxımından. Məsəl üçün, Vəfa Şərifova ilə bağlı bir-iki söhbət var ki, burada baş verir və biz ondan bugün cavabını istəyəcəyik. Çünki onunla bağlı olan bir söhbətdir. Qarşı tərəf mütləq ki, buna cavabı bir tərəfli olmamalıdır heç bir söhbət. İfratla bağlı elə bir söhbət yoxdur axı, biz o sualı sizə verək, bir cavabını verəsiniz. Bura kimsə gəlir qonaq olaraq. Biz bütün qonaqlarımıza veriliş əsnasında çox dəyər veririk, hörmət edirik. Əsla elə bir şey ola bilməz ki, İfrat... mənə dəyərlidir, o dəyərsizdir, o gəldiyi zaman onu vurum, ifratı qoruyum, belə bir şey yoxdur. Sadəcə olaraq mövzu nə baş verirsə, burada baş verir. Mən heç bir sual belə verməmişdim hansı xanıma, Ülviyə Namazovaya. O başladı danışmağa, mən də söhbətdən bir xəbər, doğrudan bir xəbər idim həmin mövzuda. Mən də baxdım belə... Danışdı, sonra girdim söhbətə və bizim verilişdə baş verdiyinə görə bu söhbət, bizim veriliş söz söhbətdə oldu. Elə olmur, biz burada nədənsə özümüzdə, içimizdə, mən heç bir qonağın içindəki olan hisslərini, düşüncələrini oxuya bilmərəm, hələm o hiss yoxdur məndə. Sadəcə o danışır, mən də dinləyirəm və jurnalist olaraq, aparıcı olaraq sualımı ünvanlayıram. O da cavab verir. Mən bu məsələdə öz fikrimi də bildirirəm. Sonra bir tamaşası kimi, bir də jurnalist kimi fikrimi bildirirəm. Bir də rəngərəng səhərin özəlliyi budur. Bəhbəhliyib yola salmaq çox maraqlıdır. Bunu hamı bacarır, biz də çox qəşəyən bacarırıq. Amma bir söhbət varsa, özəlliyimiz bundadır ki, yan keçməməliyik. Onu danışmalıyız, qonaqlarımız istədiyi tədbirdə. Siz bir dənə düşünün ki, burada siz danışırsınız. Mən elə Vəfa xanıma gözəl deyirəm, Vəfa xanım. Aysiyyə xanıma gözəl deyir. Tamaşaçılar da baxır ki, elə hamı gözəldirsə, mən hamınızdan gözələm. Sizə niyə baxıram? Tamaşaçı ilə qalma-qalı yaranır. Görəsən, Vəfa xanım o söhbətə nə cavab verəcək? Onda başqa verilişdə axtarım bu sualın cavabını. Biz o suallarımızı burada veririk. Cavab vermək onlara bu zaten elə sosial şəbəkə. Biz sənət adamlarının efirə, televiziyaya baxmağa o qədər də vaxt olmur. Sosial mediadan sosial şəbəkələrdə sizin verilişin hansı video roliki qarşılaşırıqsa hamısı qalmaqalı. Çünki sosial media yalnız bunu yazır. Çünki sosial media burada okunan canlı muğamları yazmır. Sosial mediada canlı muğamlar, şeirlər, burada göstərilən sənətlər paylaşılmır. Sosial media o maraqlı deyə onu paylaşır. Burada rəngərəng səhər verilişində Arif Babayev belə Respublikamızın xalq arasında əfsanəvi sənətkarımız qonaq olub. Canlı bağlantı olub. Mənsum İbrahimovla, Muğam ifaçılar olsun, Vahid Əziz kimi böyük bir dahi şair qonaq olub. Biz burada, bu verilişdə, küçədə ifa edən uşaqları dəvət etmişik bu verilişə. Əsgər anasına qovuşdurmuşuq. Dəvət etmişik bu verilişə. O verilişdə o uşağın ən azı bir 10 aylıq kirayə puluna qədər burada qonaqlarla bərabər ödəmişik.
bir əskər bir ilə yaxındır, valideynlərini görmürdü. O əskər valideynlərlə bu verilişdə görüşdürmüşük. Mən bir dəfə olsun belə xəbərlərin, belə hansısa bir saytda çıxdığını və böyük bir səs-küyə səbəb olduğunu görməmişəm. Orada yaz, ona görə verilişimizə baxın, verilişimizə. Mən burada deyirəm ki, ona görə mən siz tamaşaçıların istədiyini eləyirəm burada. Və demək, bu yaxınlarda Elməddinlə görüşdüm, Elməddin Cəfərovla. Onunla söhbət etdim. Nə danışdığımı söyləyəcəm, amma çox qısa fasilədən sonra. Şəbnəm Tovuzlu və Vəfa Şərifov arasında buzlar əriyir ya elə görünür. Heç vaxt birgə verilişdə qonaq olmayan məşhurlar rəngarəng səhərdə bir araya gələcəkmi? Vəfa Şərifova Şəbnəm Tovuzluya necə cavab verəcək? Birazdan. Bəli, birazdan bu bütün suallara cavab olacaq məhz rəngarəng səhərdə, amma indi yox. İndi onu söyləyə bilərəm ki, çox vacib bir məlumat söyləyə bilərəm ki, siz rəngarəng səhər verilişinə Badam Klinikasının Nurgöz Mərkəzinin həkimi, oftalmoloq cərrah Gülşən Dikmənin baş sponsorluğu ilə baxırsınız. Gülşən Dikmən Dünya və Avropa Çəp Gözlük Asosiasiyasının üzvüdür. Çəp gözlük probleminiz varsa, gözünüz zəif görürsə, eynəkdən azad olmaq istəyirsinizsə, onda Gülşən Dikmənə müraciət edin. Və onu da söyləyim ki, icbari tibbi siğorta ilə Badam Klinikasında, Nurgöz Mərkəzində mirvari suyu əməliyyatı, yəni katarakt əməliyyatı tamamilə ödənişsizdir. Buyursun, növbəti sponsorumuz haqqında mənim həmkarım danışsın. Verilişimizin sponsoru Nurmobil Mebel Fabrikidir ki, endirimli qiymətə və müxtəlif güzəşli kampaniyalarla rahat funksional mebelləri sizin ixtiyarınıza təqdim edir. Gedirsiniz, istədiyiniz mebeli seçirsiniz, cibinizə uyğun olmasa narahat olmursunuz, 6 aya böldürüb, heç bir faiz ödəmədən hissə-hissə ödəyərək əldə edə bilərsiniz. İndi alıb 2 ay sonra ödəyə biləcəyiniz kampaniyası işinizi daha da rahatlaşdırır. Mebel bəyəndiniz, seçdiniz, heç bir şey olmaz. 2 ay onunla istifadə edin, 2 ay sonra ödəməyə başlaya bilərsiniz, deyir Nurmobil Mebel Fabriki. Daha nə deyir? Müəyyən mebellərə 40%-ə qədər endirim var, deyir. Əsas odur ki, siz gedin, Neftçilərdə və Yasamalda yerləşən filialına yerindəcə mebellərlə tanış olub, seçin, oradan razı gedəcəksiniz. Bir də xahiş edirəm bizim əməkdaşlardan, mən gələndə ay reklamdan sonra çay verərik eləməyin, çünki çempion çayını gözləmək doğrudan əzabdır insana. 30 ilin eyni dadı, eyni keyfiyyətidir çempion çayı da. Təşəkkürümüzü bildiririk, çox sağ olun və növbəti qonağımızı Aysel dəvət edəyəm mi? Gəl, gəl bura, gəl bura. Mikrofonu var onun üzərində. Bilmirəm mikrofonu var, yoxdur. Bəli, varıdır, varıdır. Onu fərqli bir musiqi ilə illər bundan öncə trend olan, hətta rəngarəng verilişinin şapkasının musiqisi olan, bütün keçidlərinin musiqisi olan bir ifa ilə dəvət edirik. Musiqi səslənsin və gəlsin. Fərda! Xuda verdi ev gəlir! Kalmadı yorra! Çox gözəl. Fərda Amir. Bunu YouTube tutmayacaq mənim yo, girişimi? Yox, yox. Səssiz girməyəcəm inşallah. Yox, səssiz girməzsən. Hər an bir xatirədir də, ona görə bu YouTube-a düşəndə baxanda ki, 5 il bundan qabaq rəngarəngə girmişdim, vurursan açılır, səssiz gəlirəm. Hə. Deyirlər, bu niyə səssiz belə hərəkətləri? Maral mahnısını qoyarıq altına, əgər YouTube bunu vursa. YouTube özü qoyur, pəsələ çox duzsuz mahnılar qoyurdu altına. Çünki havaydı da, havayı olanda da heyl olur da. Ödənişsiz olanda bəli. Bəli, bəli. Sən küsünmüşsən Fərda. Necəsən? Yaxşıyam. Çox küsünmüşsən ədə. Sən. Kofiyəni içdin, gəldin. Ha, yox. Kofiyəni içdin, gəldin. Adamın ağlı özünə gelmiş. Demək, bir iki gün bundan öncə Aysel ilə bərabər
Sənin Instagramında videolara baxırdıq. O serialı bir daha göstərdim. Mən də dedim, görməmişəm. Bir, yox, serialın birincisini görmüşdüm. Raul və Renatın. Mən hərəsinə bir 5 dəfə baxmışam. Amma o dindirilməyə baxmamışdım. Xüsusi dindirilmə. Yox, mən bu maraqları nəzərə alıb yenidən. Çünki hər gün baş verir evin içində. Hər gün. Ən xoşuma gələn o 8 verəcəm. Raulun tez atlanmaq var. Mən. Sonradan Nailə deyir, mən eləməmişəm. Həqiqətən deyir, uşağı başa alladırsan. Ona görə o serialı davam eləmək lazımdır. Hə, çox maraqlıdır. Elə tində bir-birini döyürlər ki, Allah bilir, bu bir dənə qışqırıqsa ikisində çıxır belə, məni vurdu. Sən çünki vurdu. Çatdan kimi ikisində eləm. Amma doğrudan kim atmışdı o? Valla bilmirik. Məncə Raul atmışdı. Məncə Raul atmışdı. Ciddi soruşsan, o deyir, o deyir, o. Yo, Raul atmışdı. Konfet verirsən ikisində deyir ki, mən. Mən. Onu Raul, o Raul büyüsün. Çox güman ki, Raul atmışdı. Sonra çox hündürdür. 100% Raul. Boyda şey eləmək. Hələ mə onun canfəşanlığı görmürsən? Yox, yox, elə deyil. Yox, yox, elə deyil. Mənə şər atmayın. Instagram, bu Fərdamın Instagramına girin, əziz tamaşaçılar. Söhbət nədən gedir? O serialı görəcəksiniz. Yeni il vaxtı bir balış atılmışdı. Yastıq, bəli. Allah bütün balaları qorusun, onu yanaraq qismət. Əminəm ki, bütün evlərdə o hadisələr var hər gün. Sadəcə mən onu lentə aldım və çox böyük maraq gətirdi. Onun da arxasını çəkəcəyik. Fərda, sənə müğənni deyək, deməyək. Yox, müğənni deməyək. Həvəskar müğənni deyək. Mən şov mənəm də, şov mən. Şov. Onda bir şov göstərdi. Enerji. Onda bir ifa, şovlu ifa gəlsin. Bir dənə, bax da bir dənə. Gəlsin. Bax da bir dənə. Gəlsin. Sözü musiq sözümün deyək, deyim sizə. Eşit ifrat. Eşit. Səs. Bitti artık, hayat sana yetti artık. Sanma. Yetti artık, sana ettik gitti artık. Yanma. O gitti bir daha dönmeyecek. Seni yeniden bir daha sevmeyecek. İnan ki bir daha sen gitmeyecek. Düşün değer mi? Ona göre buna değer mi? Gözyaşlarına değer mi? Bundan sonra derdini biler mi? Değinme vır vır, ağlama zır zır. Seni nece yandırırsa, sen de ele yandır. Değinme vır vır, ağlama zır zır. Seni nece yandırırsa, sen de ele yandır. Gözəl bir şov gördük. Hətta sən ifa etdiyin zaman
Gələcəyinə işi böyüdü, rəqqaslar nazadla işlər var, fikirlər var. İnşallah. Sən ifa etdiyin zaman... Gələcək. Başa düşmədim, niyə gəlməzsin qız? Sol diş gəldi, yadan sağ diş gəldi. Sürpriz qonaqdır. Birazdan o boydan qısabdan sonra ola bilər ki, misal gəlməsin bura. Bir qonağımız əyləşəcək. Özü düz sən yanında. Tam sənin yanında. Mən görmüşəm əslində, orada bir gəlib. Elə qonaq eləyin ki, durub gedəsi olmayım da. Kim gəlsə durub gedərsən? Elə adamlar var ki, xoşuma gəlməyən. Neçə nəfər var ki, o gəlsə sən durub gedərsən? Ürəyində say. Var, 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 bayaq. Uyda, deyəsən... Sənin ortalığa gəldiyin nə baxdı bu, hamı ilə düşmən? Elə onu deyin. 10 il, 15 il olsa, sən mənlə də bəlkə də danışmadın. Şükürlər olsun. 10 il var artıq əslində. Var, hə, var. Şükürlər olsun. 12 eləyək onu. 12 eləyək. Yenə də bax, sırqa getdi. Sən Cəfərdə niyə Vəfa hər dəfə gələndə sırqası düşür? Özdə bu verilişdə. Özdə bu sırqa. Səncə? Birincisi, sırqanı aparıb düzətdirmək lazımdır. Bu bir. Bu heç. Ustada, orada ustada çəkib problem yoxdur, deməli adamın enerjisi çox güclüdür. Yəni, qulaqda deyil də problem. Hal bədəndə baş verən kimi, çünki o negativ oldu bu dəqiqə durumu. Çünki dediniz ki, bir adam gələcəklə, o həyəcanından kimi o enerji onu saxlamır. Ola bilər ki, atdı. Amma mənə də gəlir ki, orada problem var, sırqan qıranda problem. Bəs elə bir adam ola bilər ki... Ən ekstrini variantda aparırıq da onu ustaya. Necə özümüz həkimə ən son anda gedirik, ağzımız yerə dayanda, nasırqa ilə çatdırırlar bizi. Demək, elə bir adam var ki, o gəlsə, sən də verilişdən gedərsən. Yox, elə bir adam yoxdur mənim üçün. Danışmadığın? Yox, yox, yox. Ən axırınızda mənim haqqımda danışan Azər dostumuzdur. Azər axşam ki... Durdu 50 yaşında möhtəşəm bir çıxış elədi ki, damad ondan başqa gözəl örnəklər gözləyir, onun, yəni, biz ondan tələbələr gözləyirik yetişdirməyi. Yəni, onunla belə heç bir problem yoxdur da, yəni. Əslində gözəl sözdür ki, sizdən tələbələr gözləyirsə yetişdirmək. Yox, o Azər Axşam üçün deyil. Biz ondan, biz ondan. Azər Axşam gözəl sözdür, hansı çıxış etmişdi? Azər Axşam hansı çıxış etmişdi? Qaçdırmışam mən onu. Çox sərt bir... Hə, biraz, elə açıqlama belə ki, tək mənə yox. Mənlə bərabər addımlayan bütün dostlarımıza, dostlarımızın xətrinə dəydi. Çox pis dəydi, amma yenə də biz öz mənim mərifətimizi, qanacağımızı gözləyərək çox ağır cavablar. O dəqiqə çox əslində insanıq da, bir də adam umduğu yerdən küsur axıyor. Çünki münasibət var, birbirimizi tanıyırıq. O qədər xalq artistləri, əməkdar artistlər haqqımızda danışıqlar ki, biz onların heç birinə cavab verməmişik. Amma münasibətimiz olduğu. Amma hədən, o münasibətimiz olmayanlardır. Amma adamla ki, münasibətimiz var, o qədər rastlaşırıq tədbirlərimizdə filan, serial setlərində. Ona görə çox pis oldum yəni də, çox pis oldum, heç yaraşdırmadım. Üzə danışdınız, yəni həll eləmədim. Yox, yox, yox. Həll olunmuyor. Yəni, onu elə mənim özümlə üzbə-üzbəz gəndə də danışmaq olardı ki, mənim fikirlərim budur-budur. Sadəcə, büyüdən verirlər ki, illərin yığıldığı bir şeydir, belə bu partladı ya. Demək, bu problem təkcə məndə deyildi. Mən keçən dəfə Ülviyyə Namazovaya bunu deyirdim. Deyirdim ki, niyə gəlib efirdən dedin ki? Birinci özünə deyərdim, bəlkə elə bir şey yoxdur. Bizim də o yaşımız olub, 22-23. Bəhzə tanınan vaxtlarımızda Rəfail Coşqun qardaşlarımızdan bizim aramızda oldu, nə bilim. Bəli, gərginlik olmuşdur. Yumurla bağlı, İngiz müəllim gündən oldu, Rəhman Rəhmanov. Yəni, biz eləmədik, yaratdılar və biz ancaq efirdən danışırdıq. Üzbəyüz gəlmədik də, yəni, bilin necə. Amma da bəlli yaş var, baş var. Sən bilirsən ki, bu atılan söz tək pərdə yox, pərdanın nəslində nə qədər insan başda narahat olacaqlar. Deyək, bunlar buna düşmənçilik mövqeydi də. O fikri səsləndirək də mən bir yanə qaldım söhbətə. O qalsın. Birazdan açıqlayarıq. Yaxşı bu, yaxşı, sən Allah. Birazdan bəlkə o görüntüləri göstərək. Dedim, Azər Axşam belə gəlsə, mənim üçün fərqi yoxdur. Çünki, yenə deyirəm, mən elə başım dik gəzim deyə, dik yeriyim deyə, nə heç kimin bir qəpi çörəyində gözüm olmayıb, nə sənətində, nə işində, nə gücündə və Allah da şahiddir ki, qeyri-adi bir şey, maraqlı, öz zövqümə uyğun, yaxın bir şey görən kimi, bəlkə mənim qədər tanımadığı sənətçiləri paylaşan adam sənətçi yoxdur bu ölkəmizdə. Bir dostumuz var, tanımıram, bax, andola Allaha. Ona görə deyirəm, yaxşılıq eləyin. Həyat o qədər, yəni, heç kim deyəməz ki, mənə bu limitsiz verilib də. Yəni, bu nə pulla ortalığa gələn bir şeydir. Bir dostumuz vardı, Siyam. Bəlkə də eşitmişsiniz. Bəli. Bu dəqiqə çox məşhurlaşıbdır. Deyim sizə, mən bəlkə bir il bundan qabaq, onun bir mansı çıxdı qabaqıma kəşfiyyətdə. Abba, girdim səfəsindən ki, çox az adam izləyir. Adamı amma möhtəşəm bir səsi var.
Aslan oxumuşdu, Aslan, vazgeçəməm. Onu mən götürdüm, öz səhifəmdə paylaşdım, halal halal xoş olsun. Özünə də şəxsidə yazdım. Mən hiss elədim ki, Cənubi Azərbaycanlı qarışığı mı var, türklərlə mi qarışıqdır? Onu hiss eləyirdim, çünki sifət quruluşu yapısından. Dedim, səni Cənubi Azərbaycanlıya oxşatdım mən, amma istənilən halda. Sadəcə, düşmə, ruhdan düşmə, sənin çox möhtəşəm səsin və möhtəşəm gələcəyin var. Şükr elə, davam elə. Tezliklə layiq olduğun yerlərdə olacaqsan. Çox uzun müddətdə oxuyurdu. O qədər təşəkkürlədi, çünki o məni tanımır, mən onu. İnsan olaraq sadəcə ona o enerjini ötürdüm. Bu yaxında yenə kəşf etdi, adam qabağıma çıxdı. Girdim ki, milyonlarla baxışı var və onu da, o milyonlar olan baxışı da paylaşan kimi yazdı mənə ki, abi, sana çox təşəkkür edirəm, sən illər əvvəl deyir, heç kim olmayanda deyir, sən mənə heç nədən dəstək oldun. Ona görə yaxşılıq itmir. Balıq, xaliq məsələsi ki var, bunu biz demirik, bunu yaşayan kişilər deyil. Sizə belə olub dəstək, tanınmadığınız bir məşhurdan sizi paylaşıblar. Yazıb hocam, bu qız istedadlıdır da. O vaxtlar, təzə mahnım çıxanda Könül xanım Kərimova bir dəfə paylaşmışdı, dəstək olmuşdu, sağ olsun. Başqa olub yəni. Könül xanımla necədir münasibət? Yaxşı, gözəl. Bir efir vasitəsindən də Könül Kərimovanı salamlayırıq. Bəs İfrat, sənin qardaş paylaşan, qınayanları bilirəm, təxmini azdan çoxdan o vaxt xatırlayıram təzə başladığın zamanlarda. Bəs belə paylaşıb dəstək olan olub? Yox, olmayıb. Qınayan bugün də var. Dəstək olan zəng eləyib. Nə o vaxt olub, nə də indi? Zəng eləyib, nə yaxşı oxuyursan deyən də yoxdur. Zəng eləyib, yaxşı. Heç olmasa dəstək olaraq. Yaxşı oxuyursan. Sözlə, oxuduğu manları bəyənirəm və yaxud da bəstələdiyim manları bəyənirəm. Yolun açıq olsun, sən daha yaxşı yerlərə gələcəksən, belə mənəvi dəstəkdən gedirsən. Yox, hansısa məclislərdə məclis xatirinə, o məclislərdə ki, o məclislərin idarəçiliyini mən eləyirəm, orada kimin olub olmayacağını, o məclis sahiblərini mən olan hörmətindən, istəyindən, oralarda olur elə cümlələr. Amma belə olmayıb. Olmağına da ehtiyac yoxdur. Adamın özünün özgüvəni və sənəti olandan sonra kimisə dəstəyinə falan ehtiyac olmur. Bura bir qonaq gələcək. Hər biriniz, əminəm, o qonağın kimliyini bilmək istəyirsiniz. Biraz səbirli olun. Qısa bir fasilə. Məni maraq öldür, deyə kim? Qısa bir fasilə olacaq, amma gözünüz ən baxımlı kanalda olsun. Məşhurların geyim davası. Ülviyə Namazova rəngarəng səhərdə Vəfa Şərifova haqqında sərt danışdı. Mebel tükanında mebel satmışsan. Bugünkü gün kimsən? Mahnıları tutmur, keçiblər qalma-qala. Vəfa Şərifovanın mahnısı tutmur ki? Hal-hazırda yox. Vəfa Şərifova bu sözlərə necə cavab verəcək? Keçmiş rəfiqələrin dostluğu geyimə görə pozulacaqmı? Birazdan. Şəbnəm Tovuzlu və Vəfa Şərifova arasında buzlar əriyir ya elə görünür. Heç vaxt birgə verilişdə qonaq olmayan məşhurlar rəngarəng səhərdə bir araya gələcəkmi? Vəfa Şərifova Şəbnəm Tovuzluya necə cavab verəcək? Bir azdan.
Lər. Buyurun əyləşin, amma orada yox. Vəfa xan, yerinizdə əyləşin də, oranın öz sahibi var. Haranın? O oturacağı. Burada əyləşin, değil mi? Siz burada əyləşin, mən. Gələn qonağın çox sağ olun. Gözəl günü olsun, gözəl günü. Bu mahnını kim təklif elədi duet üçün bir-birinə oxuduğunuz zaman? Sən yoxsa Vəfa xanım? Mən təklif elədim. Nə qədər ödəniş aldın bəs? Mən ödəniş ödədim. Doğruda. Bizim aramızda biz ödənişlər yox. Dost. Vəfa xanımdan, hə. İfrat ki, gözəl mahnıları yazanda, məsələn, deyir ki, oxu bunu. Deyirəm ki, yox, tutar, tutmaz, adı budur. Onda istəyirsən, bərabər oxuyaq. Məsələn, deyir ki, şey, tutarsa tək oxu. Yəni, güvənirsənsə tək oxu. Həmişə, yəni, mənə dəstəkdir sənətimdə. Bəs tək oxuyunda da pul ödəmirsən, ödəniş etmirsən. Ödəsə də olar, ödəməsə də olar. Zahar, bütün bu günə qədər olan uğurlarım, bundan sonraki uğurlarım hamısı qurban olsun Vəfaya. O qədər. Mənim elə əziz dostum da. Allah mehriban. Allah mehriban. Əziz sənət. Bizim sahədə belə mehribanlıq görəndə. Hər adam onu o cür. Efir xətrinə belə olsa, demək ona ürək lazımdır. Yaşam adamsan. Var olasan, qardaş, minnətdarım. Demək, bu yaxınlarda bir doğum günündə iştirak eləmişdim, qonaq kimi. Evdə. Sona xanım, buradan da salamlayıram Sona xanımı, mənə söylədi ki, Zav, mən bir istədiyim qonaq var. Demirsən, biz tamaşaçıların istəyi ilə qonaqları dəvət edirik. Anında hesab elədim ki, bilmirəm niyə, mən elə əslində mövzuya elə tez tullanan adam deyiləm. Əslində qədər, biraz gözləyəm. Var elə, elə bir şeydən də var. Arada olur. Arada olur. Arada olur. Yaxşı toxunmağım var, həm. Dedim ki, vallahi Nari Abdullayeva tövbə edir. Bir ay falan olmazdı, bir 20 gün olar bundan öncə. Dedim, Nari Abdullayeva tövbə eləyib, onsuz inşallah çəkəcəm ki, çəkdim də Nari Abdullayevanı ilk rəngərəng səhərdə. Salamlayıram. Bəli, mən də salamlayıram Nari xanımı, respublikamızın əməkdar artisti. Dedi, yox, Nari xanımı çox istəyirəm, onu çəkmirsən, görmüşəm. Sənin bu rəngərəng səhərində olmayan bir adamdır. Dedim, kimdir? Dedi, İfrat. İnşallah olsun. Yəni, mən elə açıq deyim, tam səmimi söylüyüm. Allah sevdiyi adamları sevdirir də. Mən tam səmimi söylüyüm. Bəndəlik deyil, bəndəlik deyil. İfratı daha çox düşünürdüm, gənclər sevir. Elə düşünürüm. Haqqına da girmişəm, bunu da söylüyüm. Amma yaşlı, başlı, ağ birçək bir xanımın səni çox istədiyini. Orada onun bacısı da var idi. O da söylədi ki, mən də bəyənirəm. Onun çox fərqli özünə məxsus səsi var, ifa tərzi var. Dedim, yaxşı. Elə gəldim həmin an, dedim ki, ifratı dəvət edək. Sonra fikirləşdik ki, Vəfa xanımla bərabər dəvət edək. Çünki sizin duetləriniz var və uğurlu da alınıb. Uğurlarınız da bol olsun. Təşəkkür edirəm. Sonra xanıma da sinəfir vasitəsində minnətdarımı bildirirəm. Bir çəyimizin əllərini öpürəm. Var olasın. Çox sağ olun, təşəkkürlər. Ay, Vəfa xanım. Bəli. Son olar, mən elə bir adam deyiləm də dönüm, deyəm ki, öz ifalarından daha çox söz söhbətlərin gündəmdədir. Bunu desəm yalancı olaram. Və mən elə adam deyiləm ki, güya kimisə aşağılayım, vurum, inan əsla mənim. Elə şeylərin də var. Yox, yox, olmuyor. O da var. Fərda, hər şeyə demə, hər şeyə yox. Çox deyil o. Bayaq dediyin razılaşdım, indi razılaşmıram. Varımdır da, ay zar, varım. Mən özüm belə sənə efirdə görəndə çox şey şoka düşürəm. Valla. Mənim tanıdığım zar deyil. Tanıdığım deyil. Möhtəşəm televiziyasın yəni. Sən doğrudan da ifaların çox gündəmdir, çox izlənilir. YouTube-da izlənmə sayını görürük, görünən bağa bələdçi lazım, olmadığı kimi ona da bələdçi lazım deyil. Amma qız kim gəlir, Mika mənə deyir ki, Zahar, hər səhər, deyir, ATV-yə verəm, sonra yatıram, səhər onsuz deyirəm Zaharla Aysəlin səsindən oynayacam və gözümü tam açmıram, deyir, açacam Vəfanın adını işləndə. Deyirəm, niyə, deyir, hər dəfə danışdım. Qardaş, mən neyiniyim? Zeynəb Həsənli gəldi. Vəfa Şərifovadan danışdıq, Ülviya Namazova ilə Vəfa Şərifovadan danışdıq, Şəbnəm Tozlu Vəfa Şərifovadan danışdıq, hər üçünü də efir vasitəsində salamadır. Yox, sən onu təxmin edirsən, yoxsa doğrudan danışdılar? Yox, söhbətlər var deyə danışdılar. Alt familiya ilə zadından, çünki çox adama ad çəkmir. Yox, yox, artıq ad çəkir. Niyə? Çünki verilişlərin birində Vəfa... Səndə də elə xasiyyət yoxdur ki, sən onu... Mən əsla... Bax, bunu istəyərəm. Sən bilirsən, bax, bunu istəyərəm. Sən bilirsən, nəsə. Demək, verişlərin birində, üzrürsək, verişlərin birində Vəfa Şərifova Zeynəb Həsənlinin mahnısını oxudu.
Ve burada Zeynep Həsənli qonaq olduğu zaman mən olsaydım əsla Vəfa Şərifova mahnısını oxumazdım. Mən söylədim ki, bu bir addımdır barışıq üçün. Əsla dedi. Dedim, qız niyə ki, nə baş verib ki sizin aranızda? Dedi, Zahur, sizin gördüyünüz və tamaşaçıların gördüyü, yəni bunu verilişdə canlı efir zamanı danışıb, gördüyü yalnız ekran önündəki hadisələrdir. Ekran arxasındakı baş verənlərə görə heç bir zaman mən Vəfa Şərifova ilə barışmaram və heç bir zaman onun mahnısını səsləndirmərəm, dedi. Bunu niyə görüntü olaraq? Yox, yox. Hər halda Mika da buradadır. Və o da eşidib o dediyim sözləri. Sadəcə olaraq fikrini bilmək istəyirəm. Buyur. Fikrimi yayındırdı Fərdi, ona görə tam mövzuya odaqlana bilmirəm. Elə toparlanmışdı ki, bizim bura gəlməyimiz olacaqdı heç sədə. O danışmağa başlasaydı, mən biraz özümü fikirləşirəm ki, yəni bu xanımların söhbətinin içində, oyunda belə bir mövzunun içində düşmüşdüm. Bir daha dedim ki, saat yarımdır, düz də oturmuşam da, bildirməyəcəm. Allah qeybində otura bilərəm bağlarımdan, oynaya bilərdim, bildirməyəcəm. Bu davadalaşın içində səhər indi açılıb da, bildir necə? Yox, yox, sadəcə mən barışmaq istəyirəm. Onsuz da bu. Çünki Zeynəb burada danışdı və nəfəsdə barışdılar. Bu icebergin bir tərəfini yüngül əritməkdir zarafatla. Aralarında bir şey var, bunu sadəcə çox əsəb olduğunu gördüm, ona görə zarafat elədim ki, getmə, o şeyə getmə. Amma Vəfa Şərifova ilə Zeynəb Həsənli danışmasa da, nəfəs də danışmırdı. Nəfəs bizim verilişdə, rəngarəng səhərdə söylədi ki, mən Zeynəb üçün çox darıxmışdım. Mahnımı hətta ona həsr eləmişdim. O mahnını ona həsr elədi və dedi ki, ona da bildirdim ki, bir 10 gün dedi bundan qabaq ki, mən onun üçün darıxmışam. Elə oldu, bizdən sonra barışdırdı. Show News-da saytında da oxumuşdum. Balkan, Balkan barışdırdı. Olar idi, onun da kökü bizim verilişdən olub, baş verib. İndi buyurun, Vəfa xanım, Zeynəb Həsənli. Zeynəb xanım düzdür, deyir ki, efirdən kənarda söz söhbətlər olub, amma efirdən kənarda heç bir söz söhbət mən tərəfdən olmayıb, yəni. Bəlkə özləri danışıblar, bəlkə kimlərinsə yanda elə bir gəlib çatanlar da var, elə bir sözləri işlədiblər ki, bu günlərim, deyir ki, kənarda çox söhbətlər olub, mən tərəfdən olmayıb. Mən əksinə zəng vuranda... Bəlkə siz tərəfdən olmayıb, bəlkə başqaları ona başqa cür çatdım, məlumat veriblər. Özümə zəng vuranda, mən ona hətta üzrxaqlıq eləmişdim. Orada hansı söhbət üstündəki bizim söz söhbətimiz yaramışdı. Üzrxaqlıq elədim, dedim, bilməzdim, bu söz sənin xətrinə dəyər. Hətta sən üzrü belə istədin, qarşı tərəf nə reaksiya verdin? Yox, sən dedi, o sözü efirdə dedin, mən də efirdə cavabı verəcəm. Dedim, nə desəm, mən sənə cavab verməyəcəm. Şəxsi həyat, hər şey qoydu ortalığa, yəni keçdikcə keçdi, yenə də cavab vermədim. Yenə də bağladım ki, xəstəlik keçirib, o xəstəlik hər kəsə bir cür təsir edir. Onu da bəzilərini aqressivləşdirir, bəzilərini mülayim eləyir. Onu da aqressiv, yəqin ki, ora yozdum və keçmək istədim o söhbətin üstündə. Yenə də kinim qalmadı, çıxdım, mahnısını da dinləyirdim, çıxdım, efirdə də oxudum. Hətta nəfəsi də dəfələrlə deyirdim ki, barışın, digər dostlar da vardı, küsdüyü, onlara da deyirdim həmişə, barışın, həyatda bilmək olmaz, sabah nə olacaq. Misalsın, Türkanı... Yox, yox, efirdə olmayan. Efirdə olmayan. Hansı ki, onları tanıyam. Siz barışandan sonra, daha doğrusu Vəfa ilə Zeynəblə nəfəs barışandan sonra nəfəslə münasibətiniz əvvəlki kimidir? Aha. Tam belə yaxşıdır hər şey, amma tam belə... Əvvəlki mi deyil? Tam əvvəlki deyil, amma yaxşıdır. Mənə belə gəlirsə, əvvəli də bir şey olmuyor. Onda belə çıxır ki, zəif olub. Onda belə çıxır ki, Zeynəb o sözdən yox, Zeynəb Vəfa nəfəslə arasına girdiyinizi düşündüyü üçün sizdən küsmüşdür. Bu arada ki, belə, Məhməd qalmışam. Yox, onsuz da onların arasında mən girməmişdim, onların başqa söhbətləri. Yaxşı, niyə barışan kimi sənlə nəfəs əvvəl kimi olmadır? Münasibət hər şey eynidir, amma... Əvvəl kimi deyilsiniz. Hər şey yaxşıdır, yəni yenə də mən nəfəsi çox istəyirəm, gözəl qəlbli, yaxşı qızdır. Ola bilər Zeynəb nəfəsə deyib ki, Vəfa ilə danışsam, mən səninlə bir də barışmayacaq. İnanmıram elə bir şərtlər olsun. İndi insanların arasında gedən söhbətləri bilmirəm, amma inanmıram. Biz onlar barışandan sonra hansısa verilişdə qonaq olmuşsunuz nəfəslə? Yox. Olacağınızı düşünürsünüz? Ola da bilər, yəni mən tərəfdən bir problem, bir məsələ yoxdur.
Zeynəb ilə Daşıq üçünüzü bir efirə qonaq dəvət edib. Zeynəb əsla gəlməz. Heç o efirə aparıcı lazımdır. Heç o da istəmədir. O verilmiş aparıcı lazımdır. Vəfa da istəmədir. Vəfa, Zeynəblə barışmaq yenə istəyərsən mi? Bizim onsuz da heç bir dostluğumuz olmayıb, heç vaxt olmayıb. Sadəcə olaraq mən o incilik ki vardı, onun o yaxşı olmayan vaxtındaydı. Ona görə mən istəmədim o qalsın, o incilik onun qəlbində mənə qarşıda biraz kin qalsın, harada, nə biləm o stresi, əsəbi keçirsin, onu istəmədiyim üçün o üzrxalqlığı da eləmişdim mən. Yəni bizim dostluğumuz heç vaxt olmayıb, olmayacaqdı. Tutmur da yəqin, əvvəldən tutmur. Artıq indən belə sən də addım atmayacaqsan Zeynəblə barışmaq üçün. Yox. Əsla. Yox, yəni ata bildiyim qədərini atmışdım. Heç vaxt heç demə bu həyat. Deyir, ata bildiyim qədər addım attım qarşı tərəfdən. Mən biraz qürurlu insanam. Bəli. Yəni qürurumdan, hər şeydən keçərəm, qürurumdan keçmərəm də. Amma müəyyən şeylərdə haradasa altdan almağa çalışıram. Biraz bacara bildiyim qədərini elədim yəni. Daha kimdən heç vaxt barışmaram deyirsən? Yox, barışmaram demirəm, dost olmaram deyirəm, bir addım atmaram deyirəm. Əlbəttə ki, yəni, elə bir aramızda böyük bir problem, böyük bir söz-söhbət olmayıb onunla. Yüksək bir qanarar gəlsə məclisin birinə, Zeynəblə Vəfa gəlsin, bərabər iştirak etsin, bir səhnəni bölüşsün desələr, çox yüksək bir qanarar. Yüksək yox, elə öz qanararımı da verilsə, yenə də gedəsəyəm. Yəni, mən küsülüyəm deyə hansısa bir məclisə getməyim. Yəni... Efirə gəlməsiniz də. Mən narahat olmuram. Kim narahat olursa, o gəlməyə bilər. Mən Şəbnəm Tovuzlu ilə Vəfa Şərifova arasındakı olan söz-söhbəti üç Zeynəb Həsənli ilə Vəfa Şərifova arasında görməmişəm. Amma buna baxmayaraq, eyni məclisdə həm Vəfa Şərifova oldu, həm də Şəbnəm Tovuzlu nəyin ki bir məclisdə oldular, eyni masa arxasında eyləşdilər. Düzdür mü? Bəli. Demək... Ay, düşman da ölürlər ki, o yerin sahibini dəvət eləyək. Bir yaşam mahlundan zaten qoyur. Bir qonağımız gəlir. Baxın de. O qonaq gələndən sonra Vəfa Şərifova burada qalacaq, gedəcək bilmirəm. Amma indi bu anda istəyirəm ki, İfrat cavab versin. Düşmənçiliyim yoxdur. Yoxdur. Valla, ola danmaz heç. Amma məncə o gələn qonağa görəm Fərda belə gedə bilər. Hə, yox? Səhv düşünürəm. Yox, mənim elə bir gedə biləcəyim bir adam yoxdur. Tam çox soyuq münasibətdə olduğum insanlar var ki, və bayaq Vəfə xanımın sözünə qüvvət ki, bütün ruhumdan Allahı başa saldıq, duyğuları başa saldıq, xatirələri başa saldıq ki, əzməyin, tapdalamayın, bu həyat müvəqqətidir, gələn birbirimizdən mehribanız. Yəni, o adamlar, o qədər o duyğusuz, ancaq beyni işləyən adamlar da, qəlbi ümumiyyətlə çalışmayan adamlar var. Amma yenə də efir xatirinə, çünki mən burada sizin qonağınızam, mən onun qonağı deyiləm. O qonaq çağırsa... Demək, mən Lahir rəhbərimizə söylədim ki, o... İnsan bura gəlsə, mən aparacılıq etməyəcəm. Aparacılıq etməyəcəm dedim. O, yenə də dəvət edib həmin şəxsi bura. Çünki o da aparıcıdır. Onda o gələndə sən gedirsən. Bəli. Bir dənə bizi dinləyin, xahiş edirəm. Mən... Lahir rəhbərinə dedim ki... Sən tələsmə o tərəziyə çıxmağa, burada onsuz deyil. Mən Lahir rəhbərinə, Aysel, Aysel, biraz zəhmət olmasa bura gələrsən, istəyirəm Fərda da, Vəfa da, İfrat da məni dinləsin. Mən Lahir rəhbərimizə dedim ki, o gəlsə, mən gedəcəm. Onu dəvət etməyin, istəmirəm onunla eyni məclisdə, eyni, nəinki məclisdə olum, hətta verilişdə belə olum. Baxmayaraq ki, o ATV kanalının əməkdaşıdır, aparıcıdır, amma mən... Qonaqlardan da, təmaşaçılardan da üzr istəyirəm. Mən gedirəm, Aysel yalnız aparıcılıq edəcək, əl-əlik. Ona görə bayaqdan qonaqlara bu sual verirdi ki, kim gəlsə siz gedərsiniz deyə. Çünki bilirdik ki, o gəlsə Zaur gedəcək və bu və mənimlə Lahiyə rəhbərinin birgə fikrimiz idi ki, o gəlsin, Zaur getsin. Ona görə də gəlir. Elcan gəlir! Müzik
Bilirdim belə olacaq. Birinci salamla. Kurtlar Vadisinin mahnısı tam mənim əynimə idi. Səhv salamla. Daha təzdən gəlim də onunla. Mən salid yerim ver də, güllü ilə Polad kisi. İkisi gələn yerim ver. Zaurun dalınca attın onu. Yox, Zaur niyə dalınca attım? Birinci salamlaş, sonra soruşacağım, görün bu Zaurla məsələniz nədir? Niyə Zaur getdi? Sabahınız xeyir olsun, hörmətli ATV Telekanalı tamaşaçıları, hörmətli, gözəl, əziz insanlar, hörmətli, gözəl musiqi, hörmətli, gözəl musiqi heyəti, hörmətli, gözəl əməkdaşlar. Hamınızı xoş gördük və sizin sabahınız xeyir olsun. Çox sağ ol, Elcan, nə məsələdir? Zaurla? Zaur niyə getdi? Mənə bağlı məsələ deyil desəm inanarsınız. Yox. Verilişin vaxtı uzun olur. Aparıcıların təbii ehtiyacları olur. Görürsünüz ki, efir vaxtı burulurlar yəni. Yox, yəni, Elcan. Bundan sonra siz dünən dəhlizdə üz-üzə gələrkən belə bir-birinizə salam verməyib yanınızdan keçdiniz. İki dənə qalmaqal lazımdırsa, mən onu fərda ilə də çıxardaram. Ama burada mən zarım. Doğrudan niyə? Mən heç, indiyə qədər heç çox elə bir şey olmayıb ki, zar buradan geçsin. Mənim çıxdığım olub, ağladığım üçün belə, amma zarım buranı tərk edin. Onun nə yaşanmalıdır ki, zar buradan çıxsın? Deyirəm də, bəs burulur. O, istə heç kimi arzulamıram. Daxildən elə bir qızdırma gəlir ki, insana, valla. Bunu çox, yəni... Gözəl insanlar yaşayıblar bunu. Elə bir istilik verir ki, adam otura bilmir. Gəl, sən yaxşı bilirsən yəqin, verilişində çox yaşamışsan. Və əlbəttə. Zavrın yerində eləşirsən yoxsa? Mən təklif elədim ki, istəyirsən Zaurun yerində əyləş, əyləşmədi. Yo, mən həmişə gələn adama deyirəm ki, harada özü apara bilirsən, orada əyləş. Ona görə bura mənə rahat. Adam maşallah özünü tanıyan adam. Amma ən çox... Bura mənə rahatdır. Ən çox Vəfa rahatlaşdı. Çünki Vəfa bayaqdan narahat idi ki, ora kim gəlib əyləşəcək. Və də burada hamı narahatdır. Hər dəqiqə nəsə sıxıb çıxarmaq olar burada. Deyim ki, səni bugün elə bir sürpriz gözləyir ki, Elcan. Qolmaqalın içində Həqiqətən. Yumuşaldıram, imkan vermirlər. Mən də girən kimi istədim ki, bəlkə mülayim, bəlkə... Yox, burada olma. Vəfaya deyə bilərəm ki, Vəfa, məncə çox rahat olma, çünki gələcək bura bir adam. Məncə Zaur geri qayda bilər maksimum. Bura heç kim gələsi deyil artıq. Mən sənə deyirəm ki, Vəfa, mən sənə deyirəm ki, bura bir adam gələcək. Allah haqqı gələ bilər. Yəni, biz and içmirik, sözümüz bir imzadır, yəni sözümüzün bir qüvvəti var. Burada heç kim tamaşaçıya yalan danışa bilməz, haqqımız yoxdur. Bura bir adam gələcək. Deməli, siz gəlir, biri gedir, o gəlir. Və əminəm ki, o adam bura gələndə, burada yaşananlar bir çoxlarını kövrəldədə bilər, təəccübləndirə də bilər, qəzəbləndirə də bilər. Duyğulanlar yaşanacaq, yəni. Maraqlı, tez gəlsin onda. Yaxşı, sən məncə axıra qədər rahat oturma. Ola bilər, hər şey ola bilər. Elcan! İkidən sonra görə nətərdir. Bugün Elcan yaxşıdır. Bugün Elcanın... Yaş getirdir yerdən. Hə, bugün Elcanın ad günüdür. Çox özəli bir günüdür. Birazdan Elcana bir... Təbriklər Elcan. Çox maraqlı bir... Birazdan Elcana həyatında almadığı bir hədiyəni rəngərəng səhər komandası olaraq təqdim edəcəyik. Birazdan Elcana həyatında unutmayacağı bir anlar yaşadacaq. Birazdan Elcan o qədər tər tökəcək ki, o hədiyə qarşısında. Hər şey gözləyirəm sizdən. Ola bilər, axşam verilişə çıxmaya bilərsən. Axşam da verilişinə Zaur aparar. Aparsın, eyvallah. Nə istəyirsiniz eləyin, bu da elə bir vəziyyət qurmuşuz. Amma onlar da el canlıdır da, bir gün biz ağır canlı olalım. Elə bir vəziyyət qurmuşuz, musiqiçilər də girib işin içinə.
ömür boyu aycanı yanmış salan skripkası indi durdu. Mikrofonun ellerindedir bildiğin. Ağır bir mahallar. Bakıram Ferdan'ı tanımıram. Evvelki Ferdan'ı. Ben söndüm lan bir iki tane. Sen ne söndürdük? Pola Barot koddanan adam ben göre. Ya yani ki narahat olmayın. İndi fasosu da sevgiden bulunur. Ferda sen niye bugün narahat olma? Seni söndürecek, seni gazeblendirecek, seni təəccübləndirecek, seni kövrəldəcək bir şey olabilir. Ama başkaları yoxdur. Elcan və Vəfa Şərifova etdi. İfrat onu da istəmir qalma qala qarışmaq. Ona görə İfratı kənara çəkmişik. İfrat'ı tam blokluyup koymuşsunuz kralda. İfrat belə, bu da bilirsən də nə deməkdir. Ferda yaxşı bilir də. Bu deməkdir ki, tam müdafiədəyəm. Mənə dəymə, mənə toxunma, ancaq oxumağa və baxmağa gəlmişəm. Bu odur. İndi mən bəlkə belə eləyim. İfrat balaca bir peçə aldı. O deməkdir ki, nə istəyirsiz eləyin hazırdır. Tamam deyin, bəlkə mən sizdən belə eləyim. Nə istəyirsiz eləyin. Gəlirəm, dərman atacağam. Bir də peçə alım. Gəlirəm, İfrat getdi. Elcan, neçə yaşın olur? 37. 37. Maşallah. Oturan yerdə 37 oldu. Oturan yerdə. Hə, vallahi. Evlənməyi düşünmürsən? Kim istəyirdi belə olsun? Evlənməyi düşünmürsən, Elcan? Düşün. Oy da, doğru da bu bir dənə yaxşı sualdır. Yəqin ki, ən çox anandan, evdəkilərdən eşidirsən. Hə, anamdan elə eşidirəm, anamdan. Artıq bir sans həddə gəlmişik. Nəysə, məsələn, yür görsən, vəziyyət olmur, deyir ki, şey deyil. Gəlin olsaydı. Gəlmir, ged, al kimsə yusun məndə bura qədər, yəni, və saxlayır işi görsən. 37, 5-də, yəni, ana nə qədər deyirəm ki, mən bir dənə maşının yerini dəyişdir ki, mən sən... Yaxşı, nədir? Elcan, niyə evlənə bilmirsən? Problemim var. Nə bilim, yəni? Maddi problem isə buradan... Düşmürsən üstünə, Maddi problem, yox, Elcan. Bir dəfirdən qabaq maraqlan görünən problem var. Məncə bu, sənin valideyni də çox narahat etdiyi üçün soruşuram. İstədiyin kimi qız mı rastına çıxmır, yoxsa sevə bilmirsən? Mübarək olsun. Çox sağ ol. Amma hələ açma. Ha istədi qalma qala dartsın, şərait yaratmadım. Eləmə, hiss elədim. Eləmədim. Var. Mən o ipin ucunu tutmuşam. Qalma qal var orada biraz, amma biraz. Doğum günün mübarək olsun qardaş. Çox sağ ol. Birazdan. Yox, birazdan onu yandıracaq. Hədiyyəsini açma. Yox, eləmə. Eləmə. Qırılar eləmə. Çox qəlbləri qırmısan, ən az onun içindəkini qırma. Ömründə elə bir hədiyyə almamısan. Həyatında, həyatında elə bir hədiyyə. Nə sən almısan, nə də inanmıram kimsə alıb. Nədə o? O qutunun... O qutunun içində nə var? Təpi atır. Bunu təpi atırız da. O qutunun içində nə var, biləcəksiniz. Bu qutudur, bu sandıqdır. Bu məsələləri biz A-dan Z-yə verilişində 2015-ci ildə, 2012-ci ildə rəngarəng verilişində edirdik. Maşallah, bugün kimlərsə elə bilir, yeni bir şeydir. Amma bunun içində, qardaş, Qasım bu burada, heç çox yaxın durma. Deyirəm axı, qırma da, çox qəlblər qırırsan. Amma qardaş kimi söz deyim. Bu diqqət qapıya, sonra bu görə bu qutunun içində nə var deyə, çox adamların ömrünü yedir zəhər. Yox, görəsən qardaşın anası həqiqətən studiyaya gələcək. Səhər adam durub yuxulu, saat 10-dur. Bir də açırsan ki, onun içində nə var? Adam 3 saat, görürüm orada nə var? Mən deyim ki, birə qalmayacaq. Saat 12-yə qalmış açacaq. Onunla, bu qutunun içindəki ilə. Az ömür getməli. Elcanın bir qəribə bir bağlılığı var. Bağlılığı var. Yüzdə yüz. Elə belə şey olmaz. Və həyatında böyük bir dəyişim edəcək bugündən sonra bu hədiyə. Doğrudan həyatını dəyişdirə bilərsən. Allah bəsdir, Allah. İnan, tam sən mi söylədən? Bax, deyirəm ki, tər tökəcəksən onu görəm. Hədə nəsə canlıdır, mən də ona əl vura bilmirəm, belə olacaq da. Baxarıq. Demək, əziz tamaşaçılar, tam sən mi söylədən? Biraz bundan öncə də söylədim. Hətta sizin o layihəniz haqqında anons getdiyi zaman biz rəngərən komandası olaraq bərabər danışanda ilk sözüm oldu ki, halaldır Vəfa Şərifovaya. Niyə? Bir, rəngarəng verilişinə iki dəfə qonaq çəkmişəm mən Serdar Ortaca. Bəli, iki dəfə. Yenə yığır deyindir, Vəfa xanım götürəmədi. Hədə götürmə. Üzünə, telefona...
Bağla üzünə onun telefonunu. Bəlkə meşdi verməliyik. Amma doğrudan vəfa uğurların bol olsun. Təşəkkür edirəm, çox sağ ol. Sən kim nə deyirdisin? Bu qız tutmayacaq, bu qız partlatmayacaq deyənlərə. Sən partlatmışsın. Deyəcəm, oxuyum, indi deyəcəm qardaş, indi deyəcəm və o klipə baxacaqsan. Bəli, bəli. Gəl istəyirsən. Gəl istəyirsən. Əgər Fərda da bilmirsə. Sərdar burada olmadığı üçün onun obrazını kim canlandıracaq? Gəlin Rəfa xanım. Gəlin. Sərdar ortaq. Bax, Sərdar ortaq. Sərdar ola bilərsən bir günlük Elcan. Bir ulduzdur. Amma mən hər zaman söyləyirəm. Biraz özümüzünkilərin qədrini bilək. Biraz özümüzünkilərin gördüyü bir işə, nə var onu eləməyə deməyək. Alqışlayaq. Deyək ki, uğurları bol olsun. Bəli, alqışlayaq. Doğrudan da alqışlayaq. Ha. Yəni, Allahın nuru. Buyur, klip fonda yayımlanacaq. Hazır. Belə qəşəng parodiyalarım var, qəşəng insanları. Yəni, sən də gəl bura. Sərdar Ortacı bu gün bura gətirə bilmədik. Elcan Rəsulovu gətirdik. Hələlik. Hələlik. Hələlik mənlə yola verin. Ha, yola verin. Yaxşı olsa Sərdar özünə gələcək. Səslənsin mahnımız və klipimiz. Buyurun. Sərdar Yaman Kirkəli. Yazdığım məktubları təkər təkər yakacaqmış. Çəkdiyim mesajları okumadan atacaqmış. Dönüb özür dilərsəm bəlkə huzur bulacaqmış. Aman heç bir şey bulma canıma minnət. Karar diye açıkta kaldım. Uykuya daldım, açıkta kaldım. Seni öpmesi bile kabahat, senin olması bile kabahat. Sana aşık olana inat, hepsi birbirinden boş. Seni öpmesi bile kabahat, senin olması bile kabahat. Sana aşık olana inat, hepsi birbirinden boş. Kimse sana beni zorla sev de aşık ol demiyor. Allah'tan yüreğim çok temiz, ah kurşun işlemiyor. Yoksa hani nazara gelmiştim, çoktan göze gelmiştim. Senden daha deli kalbim var da düşman çatlatıyor. Kimse sultan değil, hükümdar değil, bezirgan değil. Bu kadar güvenme hiç kendine. Kimse şah değil, padişah değil. Bu zamanda kimse sultan değil, hükümdar değil, bezirgan değil. Bu kadar güvenme hiç kendine. Kimse şah değil, padişah değil. Kimse sana canım cicim balım demesin. Demesin. Kıskanırım seni, başka biri sevmesin. Sevmesin. Ben gülerim, bırak hayat sana gülmesin. Dudak benim, başka kimse onu öpmesin. Kimse sana canım cicim balım demesin. Kıskanırım seni, başka biri öpmesin. Ben gülerim, bırak hayat sana gülmesin. Dudak benim, başka kimse onu öpmesin. Canlı yayımda heyecanlı anlar. Oğlunun üzünə, səsinə həsrət qalan ananı studiyaya gətirən səbəb nədir? Uzaq yoldan gələn ana burada nə ilə qarşılaşacaq? Birazdan.
Ansambl olar. Rəngarəng ansambl. İnşallah 055 816. 51-i də məndədir. 51-i də məndədir. 55-i də bilmirəm 070 onda məndə olsun. Demək ən həyəcanlı verilişin ən həyəcanlı yerinə gəldiyimiz üçün belə bir şou izlədiniz, rəngarəng tamaşaçıları. Amma indi qonaqlarımızdan hər birindən rica edirəm. Bu məsələdə heç bir zarafat əsas Fərdə bəy başda olmaqla etməyək. Heç bir zarafat. Ciddiyyəti bozan mənim. Oyun bozan. Oyun bozan bu. Etməyək. Niyə? Çünki doğrudan da tamaşaçıların əksəriyyəti bu mövzuya məhz Vəfa Şərifovadan cavab gözləyir. Mən heç bir şey danışmaq istəmirəm. Sadəcə olaraq istəyirəm Vəfa xanımın, qonaqların və tamaşaçıların gözü diqqəti monitorda olsun. Ülviyə Namazova rəngarəng verilişində nə söylədi bilək. Səhv buyurun. Bu insan özün elə aparır ki, yəni mən Bağdadda xəlifə var, belə bir hərəkət edir. Bir paltar tükanında, daha doğrusu 3 paltar tükanında, yəni elə olub ki, mən getmişəm, paltar götürmüşəm, deyiblər ki, özü və prodüseri. Birinci özü, sonradan da bu prodüseri var. Ki bizə verilən, yəni bizə birinci paltarı verməlisiniz, sonra da yəni Ülviyyə ya qeyri-Ülviyyə paltar verməlisiniz. Yəni bu nə dərəcədə düzgündür, nə oldu? Ülviyyənin evinə gələndə, Ülviyyə sənin evə gələndə, çörək kəsəndə, Ülviyyə yaxşı idi. Yəni sən nə bilib özvü məndən artıq bildin. Bunu yəni, Vəfanın dilindən eşitmişsiniz. Bəli, bəli. Başa düşmədim, mənim bədən qorxuluşum kiminkindən əks idi ki, yəni belə pis çıxmasın, yəni açıq realı danışaq. Yəni nəyimə yaraşmayacaq, kör deyiləm, keçəl deyiləm. Şükür Allah hərə özünə görə, yəni insandır. Bunu prodüserin dilindən eşitdiniz. Özü də deyib prodüser. İndi yaxın deyilə. Çoxdan yaxın olmuşuq, zahir özü bilir. Yəni bir zəng gəlib demədinizmi ki, Vəfa bu nə sözü mənim haqqımda demişsən? Ay sağ ol, belə söhbətlər bu boyda efirdə gedir də bir kəlmə yığıb deyə bilər də ki, bundan... Kim açıb bu söhbəti verilmişlər? Mən açmışam, mən onda açmışam. Qız. Sən demək, kəsdiyiniz çörəyi unutmuşam. Yəni, yenə də deyirəm, yəni, məndən sənətim artıqdır, bir dənə açıq deyim. Məndən, nə bilim, pulum artıqdır. Yəni, sənəti sizdən artıq deyil düşünürsünüz? Xeyr, əlbəttə ki. Yenə də deyirəm, kimisə vasitəsilə tanınmamışam. Mən əziyyət çəkib 5 manat, 5 manat üst-üstə qoyub. Yəni, mən gəlib, indi bir-iki yerdə deyib ki, mən Səidə Sultana cavab verdim, Ülviyyə cavab versəm, mən ona reklam eləyərəm. Sən məndən qabaq sevilib tanınmamısan. Yəni, sənə deyirəm. Hansı bir mahnınızı göstərin ki, o bir-iki nəfər toyda gəlib deyirlər ki, filan bu mahnını oxu. Meybel tükanında meybel satmışsan. Sən yeri gələndə, sən bugünkü gün kimsən? Hamımız eyni qazandan çörək yiyirik, düzdürmü? Mən ilk dəfədir şov biznesdə gelin davası gördüm. Bütün aparacaq bilir ki, mən qalmaqalla tanınan müqayənə deyiləm. İndi kimlərinsə mahnıları tutmur, keçiblər qalmaqala, o başqa məsələ. Ya, Vəfa Şərifovan mahnısı tutmur ki. Hal-hazırda yox. YouTube səhifəsinə girəm, bilmirəm deyə. YouTube səhifəsinə pul vurub trendə salmaqla deyiləm. Mikrofona. Mikrofona. Sondan əvvələ başlayaq. Səhifənizə pul vurursunuz, mahnılarınız trend olur. Əgər pulla trend eləmək mümkün olsaydı, mənim çıxan bütün mahnılarım trend 1 olardı, buna əmin ola bilərsiniz. Yəni 100% mən sizə deyirəm də. Yəni eləyərəm də, sevirəm, trend 1 olmağı sevirəm, eləyərəm. Yəni pulla bu mümkün olsa, bütün mahnılarımı trend 1 eləyərdim. Yəni, məndə elə sənətçilər də var ki, məndən də imkanları çox-çox güclüdür. Yəni, onlar da həmişə trend 1 olarlar. Amma elə olur, onluğa düşürsən, düzdür, hamısı düşür trendə mahnılarımın. Çünki mənim bir kütləm var. Amma ki... Vəfa Şərifovan kütləsi çoxdur, yoxsa Ülviyyə Namazovanın? Sizcə? Yox, mən sizə sual verirəm. Əlbəttə mənim. Bəs Vəfa Şərifovanın səsi daha... Yaxşıdır, yoxsa Ülviyyə Namazovanın? Əlbəttə mənim. Canlı səsinə. Canlı ifa. Hər səsdə elə. Canlı səsdə yəni. Səs-səs. İndi geyim söhbətini. Siz də oradan da qadığa qoymuşsunuz ona. Məni tək ondan yox. Kiminlə müqayisə eləsəz, mən özümün deyəcəm. Yox, o baxımdan demirəm. Yəni, sırf ona görə demirəm, ha? Sevdiyim bir sənətçi ilə də məni desəz ki, onun səsi gözəldir, sənin deyəcəm mənim. Desəz ki, onun kütləsi çoxdur, sənin deyəcəm mənim. Yəni, bu tək ona aid deyil. Yəni, misal... Mən niyə özümü kütləsini tərifləməliyəm? Röya Ayxan desək, Vəfa Şərifova desək... Kimi desəniz, fərq yoxdur. Yəni, mən özümü sevirəm, mən öz səsimi sevirəm. Yox, desəm ki, Röya Ayxanın sevənləri çoxdur, yoxsa Vəfa Şərifovanın nə deyəcəksiniz?
Yəni Röya xanım məndən çox-çox illər öncə Bəli. Oxuyan bir sənətçidir. Mən niyə onunla müqayisə eləyəsiz? Yaşlılarımdan əlbəttə ki söhbət gedir. Amma ki Səravna mənim. Yox, Şəbnəm Tozlunun səsi gəldi, sizindir. Şəbnəm Tozlunun canlı ifası da yaxşı deyirsə sizin desəm yenə özünüzü deyirsiniz. Sizi saxlamaq şərtdir, yəni şərtdir. Razılaşmırsan Vəfa Şərifovanın bu cavabına? Hansı cavabı indi? Ki yenə də mən. Yox, o Röya xanımı ayırdı. Yox, yox, Röya xanımı ayırdı. Yox, Şəbnəm Tozlu dedi, sualında verdi, mənim dedi mən. Eyni. Aa, o artıq onun şəxsi fikirdir. Yəni, sonradan gələn dalğa var, bir də oturuşmuş dalğa var. Aygün Kazımova, Aygün xanım divamız, Röya, Xumar xanım, Brilliant Dadaşova, Zülfiyə Xanbabayeva. Bunlara, Dünzəli Ağayla, bunlara hörmət, hörmət, hörmət. Və o zaman sonradan gələnlər onlara hörmət qoymağa başlayacaq. Yoxsa mümkün deyil. Siz bu qədər əgər bir evdə olmuşsunuzsa, evinə gedib gəlmişsiniz. Yox, əsla heç vaxt bizim elə bir münasibətimiz olmayıb o xanımla. O xanımı ilk dəfə mənim geyim mağazam olubdu. O ərəfədə yenə də geyim üçün, yenə də geyim söhbəti, geyimlə travmalıq deyəsən. Geyimlə bağlı yazmışdı, İnstagramda o yazışmalar da var. Bəli. O məni bloka atmasaydı, mən o yazını hətta çıxarıb göstərmək istəyirdim verilişlərdə, amma məni bloka atdığı üçün çıxara bilmədim. İlk dəfə geyim yazıbdı, sizin mağazadan gəlib geyim götürə bilərəm. Sizin mağazadan gəlib geyim götürə bilərəm. Bu nə qədər vaxt bundan öncə olub? Bu olubdu, haradasa mən sizə deyim, 6 il əvvəl. Tamam. 6 il əvvəl olub. Bəli, gəldi mağazamdan, mən ona geyimlər vermişəm. Hamı bilir, ətrafımda hər kəs bilir. Efirə çıxmaq istəyirdi, efirə onu buraxmırdılar. Mən Kənan Bayramov onda Xəzər TV-də idi. Mən Kənan Bayramova müraciət elədim, xahiş elədim. Ondan sonra Ülviyyəyə görə xahiş elədim. Bəli, Dilbər mənim prodüserim idi. Xəzər TV-də işləyir. Dost səmimiyyət hardan idi ona görə? Sonradan yaxınlaşdı. Mağazama gəldi. Orada yəni dedi başlayıram. Mən təzə başlayanların bir neçəsinə də bunu eləmişəm, tək ona yox. Başka o danışdığı üçün istəmirəm açayım. O danışdığı üçün bunu deyirəm. Danışmasa yenə deməzdim. Hətta efirlərin birində, Tolikdə, Tolikin veriliş aparıdı onda, başqa bir kanalda. Orada mənə təşəkkür elək ki, mənə bu sənətdə yeganə dəstək olan xanım Vəfa xanım olub. Doğruda? Bəli, bunun görüntüsü var yəni. Bəs niyə onda indi belə danışdı? Valla bilmirəm də, yəni məqsədi nədir, çıxdı bu geyim buradan. Ya, ayıbdır, geyim söhbətləri niyə efir deyilir ki? Yəni bu boyda dəstək, efirdə, Tolikin verişində deyibsə ki, mənə dəstək olub Vəfa Şərifova, kim mən bunu görməmişəm. Vəfa xanım hər halda efirdə olan bir şey yalan danışmaz. Bütün tamaşaçılar bilir, yəni tamam, diqqətlə izləyənlər, onlar hamısı onda, bilirlər. Bəs onda nə oldu ki, pozuldu bu münasibət? Yəni geyimə mi görə yalnız? Vallah bilmirəm, mən mağazam bağlanandan sonra və başım toylara, ailəmə, uşağıma qarşıdan sonra mən hər kəsdən əlaqəni kəstim, ünsiyyəti tamamən kəstim. Bir deyir, mən onun kimi kiminsə sayəsində gəlməmişəm bir yerə. Məni deyir, ona qarışmıyor. Mən sizə bir şey deyim. Bu sənətdə hər kəsə bir dəstək olubdur. Bəli. Bütün yəni xanımlara da kimsə dəstək olubdur. Mənə bir adam dəstək olub, mən adını çıxıb deyə bilirəm. Amma bunlara biri mahnısını alıb, biri studiyasını həll edib, biri efirini həll edib. Bəli. O qədər adam dəstək olub ki, hansı birinin adını desinlər bilmirlər. Ona görə deyirlər ki, öz gücümə, öz gücümə gələ bilmərsən. Onda Ülviyyə Namazovanın dediyi kimi dostluğunuz heç vaxt olmuyor. Birbirinizin evinə getmək, yemək, çay içmək, çörək kəsmək. Geyimlə bağlı olubdu. Yenə də geyimlə bağlı bizim ünsiyyətimiz yaranıb. Bir qadağanı qoymuşsunuz. Necə? Ki birinci mən geyinədim yox, sonra. Yox, yox. Mənim bir ildir, bir il yox, 7-8 aydır mən Mikayıl bəylə işləyirəm. Və bütün geyimlərimi o gətirir, o həll edir. Ha, bunu özə deyir ki, Mikayıl tapışır. Hətta məhkəmə ilə güya məni qorxudub deyir. Heç bir o ateliyələrin heç birindən əlaqəm yoxdur. Yəni hamısı da izləyirlər. Bir nəfər çıxıb deyə bilməz ki, Vəfa mənə bu sözü dedi. Demərəm də, yəni mən özümə sığışdırıb o sözü demərəm. Yaxşı, olmayan söhbət ondan Ülviyyə Namazova niyə dilə gətirir? Mikayıl bəyim, bəli, elə bir başqa sənətçi ilə işləyəndə də olub, mənlə də var. Yəni məndən öncə də vardı bu Mikayıl bəyim bu iddiası deyir. Yəni hə də, yəni, mənim müğənnim birinci geyinməlidir bu geyimi. Başqasına verdiyiniz geyimi mənim müğənnim geyinməyəcək. İstəmir də bu insan. Mən özüm də istəmirəm. Kim desə, bilsəm ki, olur, təsadüfən olur. Amma bilərəkdən ki, bu qiymə hansısa müğənnini giyinib, mən giymək istəmirəm. Niyə mən onu giyinib, desə, falan kəsin paltardır. Yaxşı, indi nə vaxtsa bağışıq gözlənilir. İstəmirəm. Ümumiyyətlə, heç istəmirəm də, yəni, adı belə çəkilsin, yanımda istəmirəm. Elə onu deyəcəkdim, elə bir reaksiya verdiniz ki, nəyin ki barışmaq, heç adının belə çəkilmək. Heç istəmirəm, yəni. Çünki o qədər yaxşılığı itirən bir insan, yəni, niyə barışım, sonra da niyə eləyim bu şeyləri? Tamam. Bəs, bax, nə qədər Zeynəb Həsənli ilə söz-söhbət olsa da, Ülviyyə Namazova ilə də olsa, Afət Fərman qızı ilə də söz-söhbətlər olsa, digər adlarını saymayayım, hamısının söz-söhbət olsa da, ən böyük söz-söhbət Vəfa Şərifova və Şəbnəm Tovuzda arasında olub. Amma
Buna baxmayaraq biz onları eyni məclisdə görəndən sonra mən verilişdə sual verdim Şəbnəm Tovuzluya. O nə cavab verdi? Gəlin indi ona baxaq, zəhmət olmasa. Şəbnəm Tovuzlunun cavabı. Vəfa ilə də bir düşmənçiliyim yoxdur. Bunlar hamısı oldu, qutardı, keçdi, getdi. Amma bugün gəlin açıq etiraf edək ki, Vəfanın da öz kütləsi var. Onun da öz dinləyəni var. Bir xatirə nə demirəm, heç kimdən də qorxub çəkinəcəyim yoxdur. Bilirsiniz niyə deyirəm mən Vəfa xanım? Bəzən biz o qədər belə davalı bilirlər, davalı zat deyilik. Bir arada hansısa verilişdə ola bilərsiniz, misal rəngarəngdə. Yox, o siz olarsınız, misal təklif gəlsə. Gəlib ordadır, mən niyə getməliyəm? Getməməliyəm ki, gedərəm. Gedər, gələrsiniz. Gedərəm. Baxdınız, Şəbnəm Tovuzlu da heç bir zaman belə kiməsə xoş gəlsin deyə, hansısa gələrəm falan deyən adam deyil, ha. İçində düşünürsə ki, gələrəm və orada özümü rahat hiss edirəm, onu da söylüyor. Mən açıq deyim, Şəbnəm Tovuzlu ilə dostluğumuza görə dəfələrlə Şəbnəm Tovuzluya söyləmişəm ki, hələ onda Vəfa Şərifova elə çox verilişim, mənim verilişimdə, apardığım verilişlərdə qonaq olmamışdı. Ki siz bərabər çıxsanız, mən çox sevinərəm, demişdi əsla. Onda daha gərgindim münasibətləri. İndi isə Şəbnəm Tovuzlu deyir ki, niyə getmərəm, hər şey yaxşıdır. Hətta İlahə İbadova sizin haqqınızda danışdığı zaman Şəbnəm Tovuzlu sizi müdafiə elədi. Özdə efirdən və telefon vasitəsilə. İndi buyur. Vəfa xanım, sizin fikrinizi bilmək istəyirəm. Bizim düzdür, aramızda heç bir bugünkü gün məsələ yoxdur. Yəni, heç bir davamız, şavamız, heç bir şey yoxdur. Amma ki, mən verilişə çıxmaq istədim. Elcan bəyin verilişinə çıxmaq istədim. Yarışması vardı. Ora çıxmaq istədim, Şəbnəm xanım istəmədi. Ha, yarış başqa şeydir daha. Amma belə ortamda gəlib burada belə söhbət eləmək, o səmimiyyəti o tamaşaçı ala bilməyəcək. Ona görə də bu verilişdə mən istəmədim. Yəni, bizim aramızda o səmimiyyət yoxdur. Biz yalandan verilişə gəlsək də, yəni suni bir-birimizin üzünə gülək, mən onu bacarmıram. Salam, salam etmirsiniz? Yox, etmirik. Bir-birimizi məclisdə gördük, görməmiş kimi davrandıq. Gəlin burada efirdə, mən onunla neyiniyim, nə danışım, necə eləyim, yalan eləyə bilmərəm. Yəni, baca, özümə əziyyətdir o. Şəbnəm Tovuzlu üçün problem deyil sizinlə gəlmək, sizin üçün problemdir onunla gəlmək? Mənim üçün saxtalıq elədiyim hər an özümə əziyyət vermiş kimi gəlir mənə. Siz onun yanında olsanız, deyib gülsəniz, bu saxtalıq olacaq. Saxtalıq, əlbəttə, yəni o qırılan o qədər şeylər var ki, körpüləri biz yandırmışıq da. Şəbnəm Tovuzluya danışmadı, deyir, heç bir problemimiz yoxdur. Yoxdur, bugün davamız yoxdur, bəli, problemimiz yoxdur, söz söhbətimiz yoxdur, mən qatılıram ona. Amma biz gəlib burada, yəni bir dost kimi olmayacaq, yəni bu səmimiyyət yoxdur bizim aramızda, heç vaxt ola bilməz. Olan olarsa əgər, o saxta olacaq, əmin ola bilərsiniz. Bax, sizin misal deyirəm. Fərdələ bir dostluğunuz yoxdur ki, amma yayın oturmuşsun. Amma bir sənətçi kimi böyük hörmətim var. Şəbnəmin hörmətiniz yoxdur. Aramızda bir problem də yaşanmayıb ki, mən Fərdə bəyə qarşı bir kinim ola. Yəni, sevdiyim bir insandır. Yox, Vəfa, Şəbnəmi sevmirsən mi, yoxsa hörmətin mi yoxdur? Hansı yoxdur Fərdədə olmayan? Aramızda çox böyük problemlər yaşanıbdır, zamanında yaşanıbdır. Yəni, bu gündə onlar bərpa olunmayıb da, o səmimiyyətimiz... Bir araya gəlmək lazımdır, değil mi, bərpəlimi? Bir araya gəlmək lazımdır. Yox, bu indi mi belə düşünürsəniz, zamanla siz bərabər verilişəb çıxa bilərsiniz mi? İnsanın düşüncələri zamanla dəyişir. Yəni, bir müəyyən illər əvvəl başqa şeylər düşünürdüm, fərqli düşünürdüm. Bugün fərqli düşünürəm. Tam səmimi istəyirəm Vəfa Şərifovadan cəsarətli bir açıqlama. Nəydən çəkinirsən Şəbnəmlə bir efirdə olmaq üçün? Çəkindiyin nədir? Çəkindiyim heç bir şey yoxdur. Əgər nədənsə çəkinsəydim, yarışmaya çıxmaq istəməzdim. Çəkindiyim sadəcə odur ki, səmimi olmadığım heç bir ortamda tamaşaçının qarşısına çıxmaq istəmirəm. Necə varam, elə görünüm. Misal üçün, düşünürsən ki, rəngərəng səhərdə bir efirə gəlsəm Şəbnəm Tovuzlu ilə məndən bizdən canlı ifa istəyərlər. Elcan bəyin verilişi zatən canlı ifalardı. Hər dördüncü gün olur, elə bir yarır. Orada canlı ifalardı, mən ona çıxmağa hazır idim. Baxın, Zemfira İbrahimova, mən bildiyim qədər çox üzr istəməyəcəm. Zemfira İbrahimova, Leyla Rəhimovanı məncə sizdə, sizin veriş canlı duelə dəvət etdi. Leyla gəlmədi. Ümumiyyətlə, Zemfira İbrahimovaya görə 12 nəfər yox deyib. Mən adlarını demirəm, amma Zemfira İbrahimova özünə demişəm.
vermişəm o siyahını da özünə ki. Bax bu adamlar, hətta içində öz dostları var. Özü dostumun bir özü dedi ki, mən pis olaram, ayıb olar mənə gəlib bu uzumana. Həm məndən yaxşı oxuyur, həm adam. Yaxşı. Bax o verilişin aparıcısı kimi deyirəm. Şəbnəm Tovuzlu ilə Vəfa Şərifova duelə çıxsaydılar, səncə kim qalib olardı? Biz təklif vermişdik. Səncə kim olardı qalib? Məncə kim olardı qalib? Ha, yaxşı bir yarış olardı. Çox böyük. Çox yaxşı yarış olardı və çox çətin olardı qalibi seçmək. Niyə? Niyə? Kütlə məsələsi var. Çox çətin olardı. Sevənləri çox var. Və yaxşı, baxın, sən diapazon olaraq mən bəlkə efir qaydalarından çıxıb, efir vasitəsi ilə, Elcandan icazə alaraq o duelin bu verilişdə olmasını etsəm ki, o verilişdə Elcand olsun. Şəbnəm Tovuzlu və Vəfa Şərifova razılaşsalar, ikisi bərabər, o dueli burada hərəsinin öz ansambl olmaqla mən Vəfa Şərifova və Şəbnəm Tovuzluya müqavilə şəklində 10.000 manat pul ödəyəcəm. Qalibinə? Yox, 10.000 manat ödəyəcəm ki, gəlib bu verilişdə bunu etsinlər. Hərəsinə? Yox, 10.000, 5.000, 5.000. Niyə ki? 5.000, 5.000. Görürsən aralarını. Bəli, amma mən 10.000 manat ödəniş edəcəm. 10.000 daha cazibəli idi. 10.000? Yox, bir nəfər. Onda belə eləyək, qalibinə 10.000 manat ödəniş edəcəm. Qalibə 10.000 əlaq. Bəli, qalibə 10.000 olsun. Vəfa indi hədir. Gələrsən? Mən razıyam zaten. Vəfa belə də istəmişdi. Axı, indi deyirdin, gəlmə. Amma yaxdı demədim, bərabər verişəm. Yarışmaya çıxmaq istəyirdim, qurban olum, o yarışdır. Yarışırsan, bu başqa bir şeydir. Mən sizə bir şey deyim. Amma gəlin, mən burada səmimi söhbət edim, hə, can, qurban olum, bacı, budur, sən gözəlsən, sən yaxşı sənə. Mən bunu eləyə bilmərəm, saxtalıq eləyə bilmərəm. Yaxşı, səncə Vəfa, Şəbnəm Tovuzdu, niyə gəlmədi səndən yarışa? Amma tam səmimi. Özündən Yo, burada deyil, hal-hazırda ona görə, yoxsa mən də zəng eləyərdim. Səncə niyə gəlmədi? Bilmirəm. Yəqin uduzmaqdan qorxub. Doğrudan? Mən məsələn uduzmaqdan qorxmuram, uduza da bilərəm. Yəni uduzacağım, mən risk eləyərəm, uduzacağım yerə də gedərəm. Bəzən uduzmaq da bir qalibiyyətdir. Yəni...
Uğurlarım bol olsun. Bir de onu söylemek istedim. Biraz bundan önce həmin söz söhbətler esnasında mən Röya Xan'da adını çektim. Niye? Çünkü artık tamaşaçıların ekseriyyeti bilir Röya Ayxan'la şəxsin mənim münasibətimi. İllər bundan öncə də söyləmişəm ki, rəngarəng verilişi 2010-cu ildə efra çıxdığı zaman məhz Röya Ayxan'ın production ilə efra çıxıb və layihənin rəhbəri Kənan Bayramov olub. Bu layihədə də bundan öncəki layihədə bir dəqiqə verilişinin layihəsinin rəhbəri idi. Bu layihəni isə bərabər hazırlamışıq Kənanla. Yəni Röya Ayxan Respublikamızın xalq artisti efir vasitəsilə də salamlayıram. Əsla kimdənsə yanaşı demək istəmədim. Sadəcə Vəfa Şərifova o qədər iddialı danışdı ki, mən kimi desən deyəcəm mən. Ona görə mən elə bir zirvədəki olan insanın adını çəkdim ki, yəni Röya Ayxan var, Aygün Kazımova var. Yəni onlarla mı? Vəfa da sağ olsun. Dedi, yox, onları qoyuruq kənara. Mən öz həmyaşıtlarım arasında deyirəm. İndi isə bayaqdan burada əyləşən. Bayaqdan Fərdanın maraqla baxdığı tortu kəsəcəyik, hə? Bəli. O tortun kəsilmə anıdır. Bəlidən bura. Bir musiqi səslənsin bu var. Sizdə bir 20 dəqiqə da burada. Mən 20 dəqiqə. Uşaqla şirin bir video ilə. Vallahi. Balalarımı da yığardım. Gəlin. Doğum günün mübarək olsun. Tutasan bir şey ürəyində. Bugün sözsüz bilənlər bilir, sənin doğmaların bilir ki, hər birimiz axşam sənin doğum günündə bərabər olacaq. Bəli, parti olacaq doğum günü partisi. Yes. Uğurlarım bol olsun. Vəfanı çağırmışam. Xanım, elə bildim yalnız bəylərdə, ona görə yalnız Vəfanı soruşdum. Ay Allah, sən nə qədər bilirsən, zao. Onu da buyur. Allah səni bildiyin qədər eləsin. Amin. Çəkmək var. Allah səni də, sənin də ömrünü uzun eləsin, canını sağlam eləsin. Ümumiyyətlə, Allahın işinə qarışmaq olmaz. Özü bilər, neyir eləyir. Hər yaşda insan yenilənir. Sənə yeni yaşdan yeni uğurlar arzulayırıq. Ağa Mirzə, Meyxan Ağa Mirzə həmişə deyir ki, məsələn, biz necə deyirik? Allah ona can sağlığı versin, Allah bunu versin. Ağa Mirzə belə deyir, Allah can sağlıq. Həmişə belə deyir. Versin deyir. Hə, bir dəfə soruşdum ki, ayaq, elə can sağlıq deyirsən belə, özü bilər verər, işlər verər. Bəli. Mən nə üçün mən bilər? Açıq bir daha, doğum günüm mübarək bu tortu öpür birinci. Sonra demək ki, sənin doğum gününü qeyd eləməmişik, tort kəsməmişik. Sonra demək ki, sənə hədiyə verməmişik. Ay zar, bəbi qonaqların da bir arzularını çatdırsın. Belə bir iliş aparırlar. Mən belə şey görməm. Gördüm. Bu qədər, bu bizim nə yəmişəm? Bu kişinin ad günüdür. Hə, deyilmiş. Söhbətləri eşdi, bu kişinin də vaxtını almışsan sən. Mən heç, mən zəhərlə, mən arıya soxula bilirəm. Mən bu abırrad adlıdır, deyəkdir qıraqda. 3 saat 2 dənə mahnı oxuyur. 3 dənə. Sumqar da gələcək, deyəkdə gözlə promqa yansın. Andolala, bunu elə... Sıraç da yansın. Bunu elə yığıb evdən də qoşa bilərdim. Elə çıxardı bir dənə... Buyur, buyur, vaxt gedirik. Hamının adına təbrik elə, çünki vaxtımız az. Qasimidən 2 dənə mahnı oxuya bilərdim. Sağ ola bax, mən bulanın yerinə üzr istəyirəm səni. Elcan, sənə təbrik eləyirəm, Elcan. Qasimidən 2 dənə
Haram bir daha Uqlaboy. Uqlaboyda kitablar. Qardaş, səni təbrik edirəm. Yeni yaşın yeri yeni uğurlar gətirsin. Hər yaşda insan bir yaş böyüyür, o elə-belə bir şey deyil. Mən aid söyləyirəm. İnşallah ki, inşallah ki, həqiqətən bu yaşa qədər elədiyin bütün uğurlarımın tamamını artıqlaması ilə bu il yaşayarsan. Və belə də tamamlı olar inşallah. Və salam, şüt tamam. İfra, sənlə bir şey yox. Deməli, Elcan, birinci onu de, tort dartdıydı. Və bu, torta görə də ləzzətə təşəkkürümüzü bildiririk. İradə xanım. Ləzzət ürəkdir. Birbaşa ürəkdir. İradə xanım, çox sağ olun, var olasınız, hər zaman yanımızdasınız. Bir şirniyyat istədiyimiz zaman nəinki efir xatirinə bizə belə göndərirsiniz. Təşəkkürlər, var olasınız. Kimin mədəsində problem varsa getsin ləzzətdən şirniyyat etsin, görmə ağlayacaq yoxsa yox. Xəbərçi var. Aha. Hamı burada olsun, zəhmət olmasa bu möhtəşəm hədiyənin açılma anə. Anına birlikdə şahid olaq. Hə, stolu gətir, zartortu zəhmət olmasa, ora qoy o stolu gətir, o bizə lazımdır. Çünki əlimizə tuta bilməyəcək bunu. Oralar silmək lazım olacaq, neydi ki, bu zəhmət olmasa. Mən bunu işlərdim. Əsas onun kişinin özünə bir şey olması, ne? Bugün onun önəmli günüdür. Tez ol birə zəhmət olmasa. Skriptinizdə deyə yandırmıram. Amma baba tərrədin ayı ilə biləsə. Tərrəyəcəm. Gör bunu. Hə, mənə bak, yalanla yığışdır onu, eşdirsən. Heç kimə maraqlı dölü, bəyaq idi. Tez ol, səbrim tükəndi, tez ol, cür. Sənə heç kim görmə. Atırsan, git bizə balasınız. Vay, yavaş qırasınız onu. Dayan, dayan. Hə, yalanla ləm, kregül qadı, bütün ölkə. Hadiz onu. Aaa, röli! Çox xaricidir. Karofka içində karofka. Oley! No! Maraqlı. That's good! No need, that's good! Really? OMG! What's this? Really? It's my knowledge. First of all, I want to thank... Azərbaycan cəzəmizimizi keçərdiniz. Yeah, thank you. Hazırdır dostlar. Hədiyəni birinci yoxlamışsınız. Bir dəqiqə. Hədiyəni yoxlayacaq. Demək, biz fonda Vəfa Şərifovanın mahnısını səsləndirəcəyik. Amma görün necə səslənəcək. Hədiyəni yoxlayırıq. Görək hədiyədə və hədiyənin sahibində problem varmı, yoxmu? Qardaş, bu bizim sənə hədiyəmizdir. Minnətdarım. Aha. Buyur. Minnətdarım. Ya sən alıb belə bir hədiyə görmüşdün kimisə? Yox. Yox. Mən bu səviyyədə tanışım olmaz. Biz düşündük ki... Yəni mən səviyyəm bu onun fikriydi. Mən düşündük ki, xeyli çəki atmışsan və bu çəkidə qalarsan deyə idman lazımdır. İşdən vaxtınız da olmadığı üçün... Narahat olma. Var. Axşam... Hədiyəmi verəcəm sənə. Yox, bunun uzunu var məndə. Mən əslində bunu çox yaxşı eləyirəm. O, bilmirəm, Mike Tyson videosunu görmüşsünüz. Mən eyni ondan eləyirəm. Bu qısadır deyə onu eləyəm. Qardaş, mən boyumdan uzun deyil ki, boyu. Məndə 1.68-dir. Səndə neçədir? Qarafat eləyə 68. Məndə 67. Görülür eləyə biləcək, yox. Mahnını verin. Mahnı eləyəm. Bunun bahalları var. Hay, qardaş.
Demə, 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 yaxşı söz deməyəsən. Amma bunu Aysel xanım eləyə bilməz, yəni biləsən. Ayaqqabımla görə eləyə bilmərəm. Çıxardın eləyin. Ayaqqabısız çox reklam arasında eləyərəm, baxarsın. Yaxşı. Gəl. Nətər o, biz hər şeyi efirdə eləyirik, sən reklam. Hər kəsin öz işi var, öz bacarığı var, onun zəhmət olmasa. Amma sən deyim ki, o mahnını tez-tez verəndə də maraqlıyım ki. Onun bir dənə Mika gör nə inirsiniz, tez-tez də vermək. Olar. Demək... Kafa danışıram, mahnıyı. Hə, demək, İfrat buyur qardaş, ürək sözlərini denər. Sənə vaxt ayır, hə? Əsnə qalsa. Yavrudum. İfrat elə bir özü hoppanıb, sən niyə belə qızardın, tərlərdən? Yeri belə yazan, yox sən kullanmışsan. Yox, mən nə sazlamışam. Yorad, sən Allah deməmişdin ki, mənə dəyməyin, xahiş edəm, mən mahnılarımı oxuyub. Qız, sən dediyini eləməmişsin. Mən halımdan məlumam. Ha, qardaş, görürsən, deyir, mən halımdan məlumam. Əslində onun qalmaqalı var, siz bilmədiniz. Fərba tort istəyir, mən kəsirəm. Normal qalmaqalı var, siz bilmədiniz, gələn veriliş deyərəm mən sizə. Kiminən bağlı? Ki, o verərəm sizə. Yo, bu veriliş keçdi da, deməyəcəm. İfratlan Zeynəb Həsəni qırıblar bir. Yo. Mən bilirəm nədir, deyil. Sən niyə o dualəşdin? Xəstələndirəcək məni. Qripti. Gəlin belə də, bizim... Sən ama orada otur, heç nə olmaz. Uşaqlar, boş qap təşkil edin. Gələsiniz, bəlkə orada oturdun, bilmək olmaz. Yox, heç bax. Gələn mövsüm. Mən zəhər duramıyorum. Mən İfratın qalmaqalına qaydaq o məsələyə. Əslində, sən bəyək yaxşı gəlmişdin ortaya, işarə eləyirdim, tutanmırdın ki, İfrat da var içində. Belə-belə eləyirdim, eləmirdim. İfrat heç vaxt heçindən mahnı verməz. Bir gün əvvəl İfratın da doğum günü olub, iki gün əvvəl. O, İfratı da onda təbrik edək, doğum günün mübarək olsun, qardaş. Sənə də burada yürüş gətirərik. İdman üçün yürüyüş aparatı gətirərik, sən də burada yeriyərsən tez-tez. O, bahalıdır o qəşəngdir, verəsə sizə gətirir. Niyə vermir, onu demək. Və indən belə şov biznesdəki olan bəylərin və xanımların qol gücünü ölçəcək. O aparat var, şəhərin mərkəzində olan, vurursan, bəli, rəqəmlər. Onu demişəm, artıq gətirirlər, prodüsturlara söyləmişəm, bunu da deyim biləsin, inşallah gələcək. Yaxşı ideya deyim sizə. Bizim müxbirimiz dünən Aytac getmişdi çəkilişə, təqdim eləyək onu. Aa, indi mi? İndi mi? Demək, bizim birinci kim gələcək, redaktorımız mənə söylüyor. Valideyn gələcək. Aha, demək, birinci ana burada, aa, başa düşdüm. Onda bu musiqini, fonunu biraz dayandırın, xahiş eləm. Demək, Fərda, İfrat, Elcan və Vəfa xanım. Bir ildən çox da əskərlikdə doğulan, yoxsa necə? Bir dənə mənə məlumat. Valideynlər, 5 aydır, yox. Valideyn Sabirabadda yaşayır. Bölgələrimizin birində Sabirabadda yaşayır. Ana 5 aydır ki, oğluna əskərlikdə hələ də görməyib. Və çox gənc bir ailədir əslində. Qəribə bir şeydir, deyir ki, həm də uzaq olduğuna görə, həm də oğlum söylədi ki, gəlmə. Mən inşallah gələcəm, amma telefonla arada o danışmağa icazə verilən zaman icazə veriblər. O anaya bizə zəng elədi ki, bəs belə ürək sözlərində yəndə dedim, biz burada monitorumuz var və xaiş etdik. Oraya gedib sujet hazırlamışıq həm də ondan. Bəli. Hə, təqdim eləyəcəyi görüntüsünü görsün. Biz bunu etmişik bir də. Bir də həmin əskərimizin də atası dünyasını dəyişib, Allah qəni-qəni rəhmət eləsin. Bir anası, bir bacısı var. Və istəyirəm, o sujetiniz hazırdır, birincə sujeti verək, yoxsa necə? Gəlin, dəvət edək qonaqlarınızı. Gəlin, anasın. Siz gedib əskəri çəkmişsiniz orada. Biz ekranda video bağlantı da edəcəyik, ondan sonra görüntülər də təqdim edəcəyik. Həmin əskərimiz anasına, bacısına öz ürək sözlərini söyləyəcək bugün bu verilişdə. Onu da görəcəksiniz. Oradan başlayıb artıq ağlamağa. Niyə ağlayırsınız? Ay. Gəlin, gəlin bura. Gəlin, mən mikrofonu gəlin. Dəyərli anamız, dəyərli bacımız, gəlin bura. Siz də gəlin, siz də gəlin, zəhmət olmasa. Gəlin, anacan, bura gəlin. Ay, can, bacı bax buna deyirlər, bacı necə? Siz də buyurun, zəhmət olmasa. Salamlayırıq sizi. Özünüzü təqdim eləyin, zəhmət olmasa. Arzu xanım. Biləm, bura gəlin, bir də siz arxada durun. Ana, gəlin bura. Nə qədər vaxtı övladınız əskərlikdədir?
5 ayda. Heç bir dəfə olsun canlı görüşməmisiniz. Yox, görmədim. Siz də bacısısınız. Adınız nədir? Aysun. Aysun, niyə ağlayırsan? Qardaşın üçün çox darıxmısan. Bax, bugün mən söz verirəm. Görəcəksiniz qardaşınızı. O da ürək sözlərini söyləyib. Düzdür, sizin kimi ağlamır. Çünki xanımlar belə olur da. Necə yaş o Azərbaycan əskəridir. Çünki bütün əskərlərimizi bir alqışlayaq. Bəli. Ya Allah bütün zabitlərimizə əskərlərimizi qorusun. Bakıda xidmət eləyir, sadəcə o ailə Sabirabadda yaşadığı. Ama əmisisiz. Bir dənə mikrofona danışın, özünüzü təqdim edin. Mən Asif. Bəli, eşidirik, narahat olun. Mən adım Asifdir, Əliyev Nihadın əmsiyim. Nihadın əmsisiz. Bəli. Bunu saxla. Demək, 5 ayın əskəri olduğuna görə mən də Ramil Babayevdən rica etdim, xahiş etdim ki, onunla danışın, bir görüntü, bəlkə buradan nəinki sujetini verdik, əgər icazə olsa, çünki bir qanun var, Azərbaycan Respublikasının qanunları var, bizim əskərlərimizlə bağlı. İcazə olsa, bəlkə canlı da bağlantı oldu buradan. Canlı olsa, məncə daha yaxşı olar. Birinci görüntülü bağlantını görüntünü təşkil etsinlər, bəli, məncə. Bəli, gəlin, əvvəl görsünlər monitora baxaq. Buyurun, monitora baxın. Ah, Ramil Babayev de buradadır. Bəli, canlı oldu. Salamlayırıq Ramil qardaş səni. Salamlayırıq sizi, xoş gördük. Biraz hər birinizi qonaqlarınızla salamlayırıq. Elə dayanmayın, elə dayanmayın. Hal-hazırda hər bir hissədəyik. Əsgərimiz yanımızdadır. Siz gəlin, biz fəxr edirik, gurur duyuruq ki, bizim bu cür əsgərlərimiz var və o cür valideynlərimiz var ki, belə əskər böyüdüb boya başa çatdırıblar və biz də qürur duyuruq ki, biz bunu işıqlandırırıq. Əskərimizə söz verək, valideynindən danışsın. Buyur, salamlarımı söylə. Mən Əskər Əliyev, buradan Azərbaycan xalqına, öz anama, bacıma, yaxınlarıma salamlarımı çatdırıram. Daxili qoşunlarında xidmətimlə fəxr eləyirəm. Heç də narahat olmasınlar, burada hər şey yüksək səviyyədədir. Və burada tez bir zamanda xidmətimi başa vurub, evdəkilərimi, yaxınlarımın yanına qayıdacağam. Heç də narahat olmasınlar. Anam, sizin əllərinizdən öpürük. Siz bu cür əskər böyüdüb boya başa çatdırmışsınız. O fərqləndiyinə görə biz məhz onu çəkməyə qərar aldıq. Ramil, çox sağ ol qardaş. Var olasan təşəkkürlər. Gəlin, davam eləyəcək. Yo, davam eləyəcək. İndi mənim qulağıma məlumat verdilər ki, davam eləyəcək. Amma bizi bu dəqiqə qulaqlarında olduğunu aşıqdan eşidirlər. Ramil, mən bilmək istəyirəm əskərimiz bacısı üçün, anası üçün, əmsi üçün nə söyləyəcək? Bacısı canlı çox darıxıb, çünki göz yaşını burada. Ay, necə göz yaşı. Çox mu darıxmısan? Mikrofonu verin mənə. Çox mu darıxmısan? Qardaşım bu dəqiqə eşidir səni. Çox darıxmışam. Nə deyə bilərsən burdan qardaş? Yəni o çox sevirəm. Yəni bilsin ki, bacı həmişə onu çox sevir. Onda get qucaqla. Yanına gəlsin zəhmət olmasa, və anası ilə bacısı və yanına gəlsin zəhmət olmasa, onları bir-birindən ayrı qoymayaq. Sənə təşəkkür etməmişdən öncə mən istəyirəm bizim Ramil qardaşımıza təşəkkür edəm. Niyə? Çünki bu görüşü təşkil edəndə biz Ramil qardaşdan xahiş edirik və sağ ol qardaş. Siz sağ olun. Gəl bunu bu mikrofondan danış. Siz sağ olun. Biz ATV kanalı olaraq daim yaxşı xidmət edən əskərləri belə valideynə sürpriz edirik. Sizin də verilişinizin adı rəngarəng olduğu kimi, özü də çox rəngarəngdir. Hər şey baş verir.
Mən istəyirəm fürsətdən istifadə edeyim. Deməli, bizə ATV kanalına gənclərin hərbi vətənpərvərlik ruhunun yüksəldilməsi, həmçinin hərbi xidmətə marağın artırmaq və gücləndirmək məqsədi ilə Komanda ATV adlı marifləndirici hərbi vətənpərvərlik verilişinin hərbi hissəsinin şəxsi heyətinə verdiyi mənəvi dəstəyə görə mükafat verilib. Ona görə təşəkkür edirəm. Eşq olsun ATV-yə! ATV-nin rəhbərliyinə, ATV-nin böyük ailəsinə, ən baxımlı kanala təşəkkürlər söylürük. Niyə? Çünki biz burada hər zaman xalqımıza, tamaşaçılarımıza xidmət göstəririk. O əskərlərimizi valideynlərlə görüşdürdüyünə görə Ramil, sənə, adını çəkə bilməyəcəyimiz insanlara təşəkkürümüzü bildiririk. Allah Azərbaycan əskərini qorusun. Buyurun. İcazənizlə mən bir şey də vurğulayım. Məhz bu bizim borcumuzdur, bu işləri görmək. Buradan hərbi hissə komandanlığına təşəkkürümü bildirirəm. Çünki onların əziyyəti həqiqətən böyüdür. Bizim borcumuz odur ki, televiziyası olaraq bizim hərbiçilərimizin əziyyətini çəkib göstərək və qürur duyaq ki, qalib ordu sıralarında xidmət edən bizim qürurlu əskərlərimiz var. Anam, sizin övladınız yaxşı xidmət elədiyinə görə seçilib və sizin əlinizdən öpürük ki, bu cür övlad buyudub boya başa çatdırmışsınız və hərbi hissə komandiri tərəfindən əlavə məzuniyyətə verilən onun sərgisi 10 gündür evə gedəcək, təbrik edirəm, çox sağ olun. 10 gün, əla! Təşəkkürümüzü bildiririk. Ramil müəllim, başda olmaqla sizə çox təşəkkür edirəm. İkinci olaraq da ATV-nin əməkdaşlarına. Həqiqətən çox sağ olun. Mənə bu sevinci yaşatdığınız üçün hər bir ananın da borcudur ki, belə evlat yetişdirsin vətən üçün. Bilirdiniz gələcək. Azərbaycan anaları... Yox. Bilmir. Vallahi. Bazı çox ağladı deyəsən. Bacı nə qədər ağladı. Yəni, qardaşımla fəxr edirəm. Yəni, həmişə belə vətən keçində duran əsgərlərimizi qorusun. Mən də yəni, qardaşımla fəxr edirəm ki, fəxri fərman alıb. Yəni, onunla qürur duyuram. İndi əsgərimizi eşidək burada. Əsgərimizi eşidək. Buyur, qardaş. Mən əsgər Əliyev. Vətən keçində duran bir əsərbi qulluqçu kimi fəxr edirəm. Qalib ordunun qalib sıralarında qulluq, hərbi qulluq etdiyim üçün çox fəxr edirəm. Daxili qoşunda xidmətimi etdiyim üçün fəxr edirəm. Var ol. Amma deyim ki, sən də göz yaşını tuta bilmədin. Əsas da bacın. Bayaq dedi Zaur təqdim edəndə ki, atanızı itirmişsiniz, həyat yoldaşınızı itirmişsiniz və o qucaqlamaq var idi ana və bacını. Evin kişisidir. Bəli. Ümidinizdir. Ya o sarılma başqa bir qucaqlama idi yəni. Mən ona heç vaxt oğul kimi yox, ümid kimi baxmışam. Bəli. Mənim ümidimdir. Valla söz tapa bilmirəm. Fərda belə gözyaşlarını saxlaya bilmədi. Bu veriliş... Mən əsgər olmuşam. Nə qədər özləm olduğunu bütün ruhum, çünki o qalır da kodlar olaraq insanın ruhunda qalır. Və bir də biləsən ki, o evdə ata yoxdur. Biləsən ki, o evdə ata yoxdur. Mən təkəm və əsgərlikdəyəm. Həm ata əvəzidir, evin arxa dayağı da. Qardaş, indi Azərbaycan əsgərinin başqa bir qururu var. Çünki biz qalib xalqıq. Çünki onlar qalib dövlətin, qalib millətin, qalib torpağın, qalib xalqın, bütöv Azərbaycanın vətəndaşıdır. Eşq olsun, Allah Azərbaycan əsgərini qorusun. Çox sağ olun, var olun. Bir gedin 10 gün ana yeməyi yiyin, ana qucağına doyunca belə qucaqlaşın, bacınla da dərdləşin. Sizin verilişə hal-hazırda bütün hərbi qulluqçular baxır buradan. Mən buradan əskərlərə demək istəyirəm ki, xidmətimizi yaxşı aparın, biz növbəti dəfə gələk sizi verənsinə gətirək, növbəti hərbi qulluqçu kimi evimizə sürpriz eləyək. Hər zaman biz də hazırıq. Onda əgər bilmirəm bunu demək olar, ya olmaz, icazə verərlər, verməzlər. Hansısa bir bayram efirini məhz əskərlərimizlə bərabər Ramil sən başqa olmaqla eləyək. Həm burada böyük əziyyəti var. Pənah sağ olsun. Bu işdə rəngarəng verilişinin layihə rəhbəri Pənahın əziyyətini, arxa tərəfdə olan əziyyəti də vurğulayaq. Çox sağ olsun. Həqiqətən dünəndən çox əziyyət çəkib. Bəli. Təşəkkürümüzü bildiririk və bir gün daxili qoşunumuzda, komandirinə də efir vasitəsindən təşəkkürümü bildirirəm. İndi bizə baxan bütün əskərləri salam söyləyirəm. Allah bizə alqış göndərə. Yaşasın. Allah sizi qorusun. Hər birinizin valideynin qarşısında baş əyirəm və bizim əskərlərimiz bu gün niyə rahatdılar? Niyə analarımız evlərində rahatdılar? Çünki bizim dəmir yumruqlu
qalib, Azərbaycanı bütöv Azərbaycan edən Ali Baş Komandanımız var. Cənab Prezident İlham Əliyev var. Yaşasın, yaşasın və biz xalq olaraq hər zaman Ali Baş Komandamızın yanındayıq. Hər zaman ona inanıb və ona güvənirik. Yaşasın Azərbaycanın Ali Baş Komandanı. Söyləyək ki, siz rəngarəng səhər verilişinə Badam Klinikasının həkimi, Nurgöz Mərkəzinin həkimi, avtomolog cərrah Gülşən Dikmənin baş sponsorluğu ilə baxırsınız. Gülşən Dikmən Dünya və Avropa Çəpgözlük Asosiasiyasının üzvüdür. Çəpgözlük probleminiz varsa, gözünüz zəif görürsə, eynəkdən azad olmaq istəyirsə, onda biz sizə Gülşən Dikmən kimi işinin peşəkar olan bir həkim məsləhət bilirik. Gedin, müayinə olunun. Və onu da söyləyim ki, icbari tibbi siğorta ilə mirvar suyu əməliyyatı tamamilə ödənişsizdir. Müayinəsi də ödənişsizdir, əməliyyat da ödənişsizdir. Əməliyyatdan öncə veriləcək vacib analizlər var ki, bunlar da ödənişsizdir. Bunu da biləsiniz. Bir də siz istəyirsiniz ki, bütün məsafələri mükəmməl görəsiniz. Həm yaxını, həm uzağı. Bu, əziz tamaşaçılar, o icbari tibbi siğortaya aid deyil. Bunu istəyirəm, söyləyəm. Çünki bəzən anlaşılmazlıq olur. Mən buradan söyləyirəm. Mirvari suyu. Katarakt əməliyyatı yəni ödənişsizdir. Biləsiniz, təşəkkürümüzü bildiririk. Buyur Aysel. Verilişimizin sponsoru Nur Mobilya Mebel Fabrikində göydən düşmə cehiz kampaniyası hələ də davam edir, hansı ki, bura yataq və qonaq dəstə aiddir və o qonaq dəstinə ortalıq stul və oturacaqları da aiddir ki, bu hər qonaq dəstinə şamil edilmir, amma Nur Mobilyanın endirim kampaniyasında yox, yoxdur. Əsas odur ki, keyfiyyətli mebelləri gedib seçirsiniz, cibinizə uyğundur, buna əmin ola bilərsiniz və uzun ömürlü də həmin mebillər. Ta ki, siz onlardan bezməyənə qədər sizə xidmət göstərəcək Nur Mobilyanın keyfiyyətli mebilləri. Bəli, onu söyləyim ki, növbəti verilişimizin sponsoru Çempiondur. 30 fevraldan etibarən 500 qram Çempion çayı alıb, qapağın altındakı kodu 4555-ə göndərdiyiniz anda 10 dəqiqə danışıq qazana bilərsiniz. Və 250 qramlıq Çempion çayı alıb, qapağın altındakı kodu 4555-ə göndərsəniz, onda 5 dəqiqə pulsuz danışıq qazana bilərsiniz. Daha çox çay, daha çox danışıq dəqiqələri deməkdir. Kampaniya Azercell və Baxel abunəçiləri üçün keçərlidir. Onu da söyləyim ki, 30 ildir ki, artıq mən, hər kəs məncə artıq Azərbaycanda əksər insanlar Çempion çayı içir. Niyə? Çünki eyni dadın, eyni keyfiyyətdir. Çempion çayı səndən yoxdur. Təşəkkürlər və bizim İdə parfümə təşəkkürümüzü bildiririk. Sevgi. Sevgi kolleksiyası var və evinizin? Bəli, getməliyəm, buna toxunmalıyım. Çünki bu sevgi kolleksiyası çox möhtəşəmdir. Gözlüyü. Əvvəllər hədiyə verirdi, indi vermirik. Niyə? Nuran gözlüyür. Bu xanım üçündür. Doğrudan xanım üçündür. Valla, sevgi xanım üçündür. Bir bax qoxusuna. Hə. Amma çox möhtəşəmdir. Şamlar var burada ki, onları yandırdığınız zaman gözəl qoxur olduğunuz məkan və buxurlar da var. İyi də parfum, səndən yoxdur, təşəkkürümüzü bildiririk. Buyur, Aysel. Geyimə görə Las Vegas-a təşəkkürümü bildirəm. Bugün çox elegant bir dəstlə məni təmin edib. Orada gedirsəz, həm ziyafət, həm gündəlik, həm idman, həm də bax belə elegant geyimlər dələdə bilərsiniz. Endirimləri hələ də davam edir. Mən də öz geyimə görə BC-yə təşəkkürümü bildirirəm. Doğrudan da yaraşıqlı olmaq üçün bizə mütləq getmək lazımdır. Çünki çox keyfiyyətli geyimləri var, çox maraqlı geyimləri var, özəl geyimləri var. Bizə mükəmməlsən, çox mükəmməlsən. Və verilişimizin digər sponsoru Karavan Saraydır. Karavan Saray elə bir yerdir ki, dünən biz verilişdən çıxan kimi getdik məhz Karavan Saraya və orada oranın dadı, keyfiyyətli yeməklərini yedik. Nə dedin qız? İki. Bəli, gənclikdə Abu Petrolun yanında yerləşir, çünki Nizami küçəsində yerləşənlə qarışdırırlar adətən. Bizim adımızdan rəngərəng səhər adından gedin mütləq ki, orada, bəli, sizə indirim də olunacaq, amma onu deyə bilərəm ki, oranın yeməklərini yiyən birisi olaraq bilinç kristiyin,
Toyuqlu biber salatı istəyin. Bir də lülə kebab. Onu istəyin mütləq, çox dadlıdır. Mən deyim onu Aysel yeyib deyil edir. Bütün yeməklər mükəmməldir. Mən öz yedilərimi keyfiyyət də, xidmət də mükəmməl olan bizim üçün tək ünvan karavan sarayda təşəkkürümüzü bildiririk. Bəli, artıq... Hə, tamı danışıb, Ecan, ən az məncə sən danışmasın. İfrat deyə deyə, doğrudan bugün ən az sən danışmasın. Bugün ad günündür. Məclisində çərd, o başından turub, nəyə gəlmirsən verişə qardaş? Valla, mən... Hələ axşam da verişdəsən. Mən dedim ki, mikrofonum da var, Var, var. Mən dedim ki, bağlayıblar, danışmağa görə. Səhər-səhər artıq olar mənim orada, çünki... Necə də düz fikirləşmirsən, bəli? Hə, dedilər, yo, yo, yerimiz var, valla, stolumuz böyükdür. Pənah deyər ona. Dedim, gəlmə. Gəlmə, ağabey. Dedim, öz də baxırdım, dedim, mən İfrat orada gələndən danışmıyam. Danışmayan bir demə. Bir demə. Demək, bugün mənşurları dəvət etmirsən, orada pul yığılması üçün qab var? Qab yoxdur. Qıraqda adam duracaq. Aha. Gələnlərə belli. Belə, göz vuracaq ki. Mənə yaxınlar. Kimlər var ad günündə? Çoxdur. Mənşur. Yəni, show biznesdir, yoxsa dost tanışlar da var. Mən ümumiyyətlə, show biznes, mən biznes deyəm, show biznesdə deyiləm. Biznesmenlər var, öz hansı ki, partnerlər. Biznesdə, show biznesdə deyilsin. Yox, yəni, showdan elə də xüsusi pul qazanmıram deyə, show biznes nümayəndəsi saymıram özümü. Bir daha ad günü indən təbrik edirik. Çox təşəkkür edirəm. Axşam təbii ki, dostların, əzizlərin orada olacaq. Mənə dəvət eləməmsən, o heç olsa, şey yox. Gec də olsa sizi də təbrik edirəm. Qarşılıqlıdır, siz də mənə eləməmişdiniz. Ona görə bir-bir. Hə, düz deyirsiniz. Gələn il bunu aradan qaldırarız. Əvəz-əvəz oldu. Verilişimə yazırdın. Bizim bir sujetimiz var. Dünən var. Burada dünən gün ərzində ümumiyyətlə biz Kamil Zeynallı haqqında canlı bağlantı etdik və ilk anası ilə Biz də oradaydıq hamımız, aeroportdaydıq, ona görə hava limanındaydıq. Gec, gec. Biz də orada, bizim verişimizin müxbiri Aytac Bayramzadə də oradaydı və nəyin ki hava limanında, hətta evinə də getdi. Hətta gözlədi ki, övladı, qızı oyansın, ondan da müsahibə alsın və alıb gəlin o sujetə baxaq. Buyurun, yayımlayın sujeti. Vaxt getmir elə bilirəm, dayanıb durum. Bu mənim ürəyimdə başlayacaq. İlk öncə cənab prezidentə təşəkkür edirəm. Onun diqqətin nəticəsində bugünkü gün mən buradayam. Mən inanmırdım qaydım, heç ağlımda yox idi sözün düzü. Heç ümidim yox idi mən büyünərim vətənə qaydım, inanın, bütün fikrim. İki gündür yatmayan ana-bala qovuşdu. Şükür bugününüzə. Şükür qovuşduram mənə. Sahib çıxdılar. Yad ölkədə bıraxmadılar məni. Ölkəmə gətirdilər. Allah razı olsun hamısından. Bir paylaşımınla, yəni hər kəs öz gücünü göstərdi. Hə, bir paylaşım. Onda zaten paylaşımda deyiləm ki, mən dövlətdən, bildim ki, mən dövlətimdən dəstək istəsəm, kömək istəsəm məni... Köməksiz qoymazlar. Həyəcanlı dəqiqələr oldu ki, orada. O dərinlikdən belə götürdülər məni, çıxartdılar. Övlad acısı, dərdi Allah heç bir valideynə yaşatmasın. Yəni, bu olmaya bilərdi da. Yəni, təsəvvürün ki, bu bir gün illərə dayana bilərdi. Hər bir kəsə, prezidentimizə, xanımına minnətdarımı bildirəm. Yenə əməyə olan, kömək olanlar hər kəsə. Bəlkə də, hə, mən valla bilmirdim, indi evə gələcəm. Allah haqqı inanmırdım ki, mən yəni evə gəlim də, hə. Çağrışında o gözündə, o qəmcilliyi.
Biz dünən əbəs yerə söyləmədik. Veriliş başlayanda da söylədim ki, valla bir aparıcı olaraq buradan hansısa bir yalan məlumatı söyləmək əsla olmaz. Özdəyin baxımlı kanaldan. Mən dünən çox rahat idim. Çünki əmin idim dövlətimizə ki, əsla Kamil Zeynallı orada qala bilməzdim. Mən buna əmin olduğum üçün söylədim ki, mən əminəm o sabah Azərbaycana gələcək və müsahibə verəcək ki, dediyimizi də elədik. Gəldi də və müsahibəni baxmayaraq ki, gecədən səhərə qədər yatmadı Aytaç. Sonra da elə oradan birbaşa gəldi işə və montaj elədilər. Montajörümüzlə bərabər, Hüseynlə bərabər və bugün də yayımladıq. Allah Azərbaycan xalqını qorusun. Amin, Allah dövlətimizi qorusun. Allah dövlətimizi qorusun. Bəli, var olasınız. Amin. Biz yavaş-yavaş yekunlaşdırırıq. Məncə də. İfrat, çox sağ olun. Birinci ilk olaraq İfrat. Qorxmadınız, qorxulu bir şey olmadı. Təşəkkür edirəm. Çox razıyam dəvətiniz üçün. Düz deyil qardaş. Yox, qorxulu olmadı. Razıdır deyirəm. Vəfa Şərifovanın qalma-qal mövzusunu öyrənib gələn dəfə sizi hazırlıqlıq çağıracaq. Belə artıq bu mən, alışmaq üçün. Mən hazırlıqlıyam zaten. Sadəcə bu efirdir. Buna milyonlarla insan baxır, xalqımız baxır, analar, bacılar. Hər zaman bu səbəbdən dolayı abrım ayağımı qorumağa çalışmışam. Özəl olaraq da vəfa dostumdur. Elcana da Allah ömür versin. Özəl olaraq da Fərda ilə ikinci verilişdir bu son bir neçə gündə. Fərda kimi sənətkarla bir efirdə ya bir səhnədə, yəni tam səmimi deyirəm bunu, səhnə almaq mənim üçün bir ayrıcalıdır, bir, başqa bir həyəcanı var. Çox sağ olun. Ona görə də təşəkkür edirəm sizə, minnətdarım. Biz də təşəkkürümüzü bildiririk. Elcan qardaş, bir daha doğum günü mübarək olsun. Sağ olun, minnətdarım. Gələn yaşını inşallah ki, artıq evli olaraq. Arzu edirik ki, axşam istədiyin o məbləği məclisdən götürəsən. Nəysə. Denən ki, məclisdən pul yığmıram, bilək. Hər şeyin yo, bir məbləğə niyə bağlısın? Yox, yox. Denən yığmıram. Sən yazılma. Denən yığmıram. Biz, məsələn, sadəcə məsələ burasındadır ki, pul həmişə pul gətirir. Mən bunu sizə ona görə, hə, yəni o bizdən asılı məsələ deyil. Təşəkkür edirəm. Vəfa, çox sağ olun gəldiyinizə görə. Yo, mikrofon zəhmət olmasa. Bugün burada maraqlı söhbətlərlə, deməli bir çox məqamlar aydınlıq gətirdik. Cəsarətli cavablarına görə çox sağ ol. Mən təşəkkür edirəm. Açığı, əvvəllər verilişlərə gələndə fikirləşirdim ki, deyirdim öncədən ki, onları verməyin, o sualları mənə. Bu dəfə üstündən çox uzun müddət keçdiyi üçün fikirləşdim, vermərsiniz. Öncədən mən sizə deməmişdim. Heç istəməzdim açıq o söhbətləri açılsın. Açan amma cavablandırılır mən burada. Mən da, yəni bundan da istəyirəm ki, nöqtə qoysun və o söz söhbətlərə bir daha qayıt. Kimin kimlə olan söhbətə nöqtə qoyulsun? Hamısına ümumiyyətlə. Yəni çox çox uzandı. Ona görə istəmərəm bir daha. Fərda, çox sağ ol. Gələn veriliş bizdə olmasın inşallah. Gələn veriliş inşallah ki, Raulla yenə gələrsiniz. Sağ olun, minnətdaram. Həqiqətən də rəngarəng səhər oldu, maraq oldu. Mən inanmazdım ki, hansısa bir efirdə mən dolaram, filan, kədərlənərəm. O üzülmək başqa bir şeydir. Amma, sevincən kədər idi. Əsgər qardaşımızla, anasla, bacımızın görüşməyi filan çox duyğusal idi. Üstə gəl, Kamil qardaşımızın azadlığa buraxılması, o da bambaşqa bir duyğu idi. Hər şey üçün təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, biz sizlə sağollaşırıq. Sabah eyni saatda, eyni məkanda görüşərik Vəfa Şərifovanın ifası ilə sağollaşırıq, düzdür mü? Hələlik söyləyirik, səslənsin mahnı. Keyf olmaz, saz da gələr, mənim kimi naz da gələr, dərmanı bu qız da gələr, yanıma. Darıxmışam burada, yoxla məni arada, arada. Səbrimi çox sınama, dərs damarım var ama, darıxmışam qınama, qınama. Keyf olmaz, saz da gələr, mənim kibir naz da gələr, dərmanı bu qız da gələr yanıma.
çayxana, geceleri meyxana, gelmedi mən yana, mən yana. Bax daha mən varam, ömrünə mən yaram, başkasını arama, arama.